Yayımın baş sponsoru Majid Otel Sanatoryası. Bize hele etmesin, beyin var yok. Bir yer başım, down, dead, full, stop, püşt. Ben okay. Size bir ona söyleyeyim. Ona girme. Allah bu avutanı. Arif Gülüyev neydi be? Öz aramızda böyle. Bana bir tane zebir gönderin daha ne olur. Yok bir kaç kaldı. Aklından sonra hadi de öyle. Çekil ama. 1964. yıl. İndirce yanımda. Musa gelsin mi sen? Zahmet olmasa harçamız da yoktu. Kardeşim yok öyle değil. Miydi? Senin ihtiyar var benimle soruşsa, yara gelirsen. Soruşsa soruş, benden soruş, neyin sen büyüğün? Kül senim! Bu da pis ters eledi. Benim de en ağır vaxtlarım idi. Eləmə çöyək. Ay Allah. Salam mələkim. Axşamınız xeyir. Axşamınız xeyir olsun. Gözəl insanlar, dəyərli insanlar, salamlayırıq sizi. Görün nə gözəl. Burada insanlar bir araya gəlir. Afa xanım və İlqiz bəyin qonağı, Zülfiyə xanım, bizim çox istedadlı Xəyali xanım və onun həyat yoldaşı və digər qonaqlar da yoldadırlar. Qaça-qaçdır gəlirlər. Və hesab edirəm ki, çox maraqlı olacaq. İnşallah. İnşallah, hə. Belə söhbətimiz, demək istədiklərimiz çoxdur. Və adam deyir, qonaq çox olanda bilmir hansı məsələni gətirsin gündə. Əslində bilirik də, bilirik də. Bir gün mən efirdə elan eləmişəm, Xəyali xanım. Hə, efirdə mən elan elədim, dedim ki, bəs qonaqlarımız olacaq. Adlarını da çəkdim, sizin adınızı çəkmədim. Dedim ki, bəs komedi şounun uşaqları olacaq. Uşaqları komedi kanaldan əvvəllər tanınırdı o. Çəkirəm, ha! Çəkirəm, ha! Demək, dedilər ki, bəs görəsən necə olacaq? Mən bir balaca incimişdim da, bilirsən sən. Bir olunca çox incimişdim. Yox, yox, xəyalədə yox, xəyalədə işim var mənim, yox. Xəyalə biz, hə, biri qoy, birini danışın. Liftə bir gün işə gəlirəm, xəyalədə hansısa bir... Yox, yuxu dövr. Liftə yuxu olur səndə. Bir dəfə yuxu danışmışam, və olur bu. Nəsə, liftə rastlaşdı, salam ay Xəyali xanım, necəsiz, nə var, nə yox, belə qayıt ki, mənə deyimlər, sən məndən acığın gəlir. Bismillah. Kim demiş ki, sən mənim canım ol sənə, sən Allah. İnanarsan, dediyin də yadıma gəldi. Liftə demiş, liftə bu boyda artıq öyrədik. Dedim, doğrudan, hə, deyim, mənə gəldir, dedilər ki, Elgiz deyir ki, mənə Xəyalinin acığım gəlir. Dedim, o sözü deyən dilindən yekə bir çıban yanımda... Neçə cild olub Elgiz? 1964. ili, indiyəcə yanımda. Bahar təzə gəlmişdi. 1-2 olar. Yarpaqlar açmışdı. Hə, 1-2 olar təxmini. Dedim, nə danışırsan, da bilmirəm, nəsə... Özün spesialini deyirdi, ya nəsə, nə bilim, zarafa gəlir. Yox, yadıma gəlmə, amma bir dəfə yadıma gəl ki, verilişində qonaq idim, orada incimişdim o verilişdə. Sən incimişdin, niyə? Qız rəqs eləyir, rəqqasəl çağırır verilişinə. Qız rəqs eləyir, rəqs arası aramızda söhbət edirik də. Soruşur ki, necə oynayırdıram, nə bilim, bu rəqsi şeylərini. Bəyənmədim, hə. Gördüm, evdə deyirmiş. Efir olan kimi durdu, efir dedi ki, xəyələcəkən bu Gör kim deyir bunu? Milyonların qarşısında bir dəqiqədə gör bunu kim deyir? Xəyalə. Mən sənə yalandan nəsə atır ortaya ki, nəsə. Yox, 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 xəyalə. İndi sən təsəvvür elə ki, milyonların qarşısında sən parodiya eləyirsən, müğənnilərin. Mən bir dəfə o qədər güldüm. Sənin bir rolda, bilirsən hansı rolda? O qədər güldüm ki, ürəyim dayandı. Kim? Tərəni qumraq. Ay, al necə bildin? Çünki mən ən çox onu bəyənib amma. O qədər güldüm mən, o qədər güldüm. Elə bir dənə. İnanırsınız, sən mənim canım oldun. Dəyəm bu, hə, gəl. Musa gəlsin Musa ilə inşallah. İndi bu qrim falan mağınıza. Yox, elə bir... Ay, duz idi. O qədər güldüm, o qədər güldüm. Kakos dözmədi. Ay, Allah gəlməyin, oturmağın, danışmağın. Rabinza yaşamış. Çox qəşəng elədi, neysə. Tərəndə sözləriniz gəlib incimərsən. Yox, hoşuna gəlir. Doğrudan. Canım mənim bir suyundan. Amma mən çox incimişəm müşrikdən.
çok incidim. İşi ne güzel parodi edirsən? Xeyr. Niye? Mən bəyənmirəm, o mən parodi. O bilirsən. Qrimsiz oxşadır. Çok çok. Heç nəsiz oxşadır. O sizə elə gəlir. Bilirsən, mən baxda danışmaq istəmirəm. Bir şey bir də incitmək istəmirəm. Verilişi parodi eləmişik. Verilişi parodi, adamı bir dəfə eləyəm, üç dəfə eləyəm. Səncə mən hiç bir dəfə eləmişim. Hər dəfə konsert eləmişim. Hər həftə, hər həftə. Beş dəfə bu, axı 50 dəfə oldu. Sən ekspertlər yaxşı parodi eləsən, mən eləmişsən. 50 dəfə, 50 dəfə, bir dəfə demək əhvaruqiyyəm. Sıfırın altıdır, sıfırın. Yerindən öl, bilmem nəsə olub. Nəyəsə, başını vurublar. Başını, başını vurublar. Dayandım, bir də bir yerə maşın dağın dəydi, fız, taz, püştü, baxdım ki maşın dağının üstü qalxır. Sən təsəvvürlə işə də, işə yox, işdən çıxmışdım, harasa gedirdim. Dəymişəm yolun qırağında, zəng eləmişəm uşaqlar ki, bəs belə belə də, görə neyini yapıb, gətirək adam gətirir. İndi bekərəm maşıncı, qanım, əsəbiyəm, maşındakı babələ tüstüdür. Götürdün deyə telefonu sən niyə açmışsın? Elə bilə götürdüm, açmışam telefonu. Telefonu açan kimi müşvik. Biz hansı parodiyəmişdi? Biz hansı bir dənə yeri var, arvadı acıqları. Bəs nə Elə bildim ki, maşın yadımdan çıxdı. Elə bildim bir qazan suyu tökdülər başıma. Hələ sənin telefonu gedir. Yazıqmış. Yox, şey, bir dənə veriliş var idi. Yaxşı, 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 əziz dostlar. Mən demək istəyirəm ki, belə olma. Sən danışdın, sən danışmaz, mən var nə olur, mən. Gör, eləyərsən, eləməzsən. Sən danışdın. Əziz dostlar. Bir dəqiqə, mən danışmaq istəyirəm ki, o elə deyil, o elə deyil. Qaynana, ana kimi bir şeydir. İlgiz müəllim, o səhv deyir onu. Qoymur, danışmayın. Yaxşıdır. Qaynana, ana kimi bir şeydir. Bax, mən sizə bir söz deyirəm. Mən qaydım, elə deməli. Demək, gör, nə olur. Adam, elə olmadı. Demək, qadın gəlir, deyir ki, mənim kürəkənim bizə gün vermiş. Götürür, bax, başı çöndür, götürür, deyir, stolu. Vurdu listuru, çirik-çirik elədi. Vurdu, deyir, gətirdiyim cehizlər, qızıma verdiyim cehizlər, hamısını, deyir, darmadağın elədi. Bu adam mənim camımdan nə istəyir? Deyirəm ki, ay xanım, hələ bu şikayətçi kim gəlir, da birinci. Deyirəm, buna baxırsan, özü də gəlir, bunların evinə girir, var, kürəkən. Hələ sən gəl, xalqın qızına al. Xaxın evinə gir, üstə gəldi, xaxın evinin listurunu qır. Bu nə deməkdir? Nəsə, məlum oldu ki, kürəkən Naxçıvanda. İndi Naxçıvan baxma da, indi biraz çətin də oradan gəl. Müsibətlə bunu gətirmişəm verilişə ki, bu müraciət edib, bunun müraciəti əsasında işimizi, gücümüzü atmışıq. Daha bunu yol pulu, yol xərcə, otel pulu hamısını da ödəmişik. Maşın gedib aeroporta gətirmişik də, indi sən bundan şikayətçisən, bardan gətirmişəm, studiyaya otuzdurmuşam. İmkan vermir ki, ağzımı açım. Helə, deyirəm ki, ay oğul, nə məsələdir, niyə qırırsan, nə istəyirsən, bax, nə istəyirsən də sən bu qadımdan, bu qızdan nə istəyirsən, helə oğlan yazıq ağzını açmaq istəyir, bir dəyəm, belə dəyə olmadı, belə nə oldu, əqqəblam dedim, deyirəm, hə, bilirəm ki, ay xanım, hə, yaxşı, yaxşı, bir deyirəm, bir demir, iki deyirəm, iki demir, üç deyirəm, üç demir, qadın dayanmır, qadının ağzı saxlayamıyor, oğlan da baxa-baxa qalıb, vaxt da gedir, bunda bir gün vaxtı var, sən çıxın, gedin, naxçın, harada tapacağım mən bunu, və yaxud da ki, cim vurdu beynimə də. Siz ondan da betər edərdiniz. O nə tər qışqırdımsa, özüm öz səsimdən qorxdum. Bütün affet məni o vəziyyətə. O vəziyyətə mənə gətirdi. Mən qışqırdan sonra dayandı. Bax, belə sakitsə dayandı. Vacib idi mən bir yavrıq çox. Yox, qışqırdan sonra da indi şey eləyir də, özün gəl müdafiə verir. İki saat otur, böyle böyle gəl, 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 o necə oldu? O helə yox, o helə olmaz. O necə oldu? Demək gəlib otur, bir nəfərə ərə gedib. Tapıb indi bir nəfərə gedib, da pis, yaxşı gedib. Allah xoşbəxt eləsin. Qədərin nə evi var, nə işçiyi var, nə yurdu var, nə yuvası var, heç neydə yoxdur. Sən neynəməlisən? Biz ikimiz, məsəl üçün, elə vəziyyətdə olsa neynəməliydik? Neynəyəcəm onu, təşəkkür edirəm. Bu nədirsə yaxşıdır? Zəhmət olmasa, xalçamız da yoxdur. Ondan sonra az bir sən təsərrüf, xoş üzgün. Bir adama deyən ki, ay çox sağ ol. Bir təşəkkür eləyirəm, siz o dəsti mənim üçün göndərdiniz, ay xanım, Allah razı olsun, bir imkan verir, qanun onsuz da mən deyəcəyim də, nə sağ ol, nə, heç nə, başda ki, hə, bizim evdə kəfçimiz əl, şey, mən də başladım bunu, az bir sağ ol, nə cəmanız? Onu eləmişim, onu eləmişim, məsəl üçün, olub belə, adam yanıram, tökülürəm, özdə ki, demişəm buna ki, ay qız, sənə kimsə kömək eləsə, yazıqdılar, həqiqətən də yazıqdılar, deyilmə, sənə kimsə nəsə eləsə, o insanlar xoşlayırlar.
Belki de birinin nəziri var, niyazı var, kimsə düzdür. Allah səni sevindirsin. Allah min əvəzini versin. Allah can sağ ol, nə olur? Bu söz deməyə nə var? Onu deməyə, görün də başqa nəsə qopardı. Mən dedirəm, görsə hansı müşriqdən danışsa, baxırım. Müşriq kimi yaxşı uşaq var. Hə, müşriqdən danışır. Görsə yaxşı yadımı sağ ol. Görsə hara getdi keçdi. Qaynamızda mənlə çəkilibdir. Hə, nəsə, maşın tüşdü, yerim ölürəm. Buna baxdım, telefonu bu belə zəng eləmişəm. Müşriq, nə istəyirsən? Sən məni infarkt edib öldürmək istəyirsən? Qardaşım, yox, elə deyil. Müşmir, mən səndən adlarında xaş eləm. Məni bir də parodiya eləmə. Başla. O çatır deyil müşviq evlən, bu çatır deyil müşviq evlən, o çatır deyil müşviq evlən, bu çatır deyil müşviq evlən. O şimdi dedilər ki, müşviq evləndi. Aha. Evlənmişək, gəlin gətirir. Nə gözəl. Müşviq, laf yaxşı, kimlərdən də öz qohum məqrəbədəndir, zonluq. Yooo, Afa xan, bəs şeydir, nədir onu, Moskvadan aldım. Moskvadan aldın, hə. Ha, bizimkilərdəndir. Ha, bizimkilər amma Azərbaycanca bilmir. Mən də bilirəm, müşriq bir kəlmə rus dilində bilir, təsəvvür gətirdilər. Dedim ki, müşriq, bəs sən qızla bala nə tər danışacaqsan? Əl hərəkəti ilə zadla dil başa salacaq, əl hərəkətinə baxdanmaq olar, təsəvvür gətirdilər, bal dili. İndi o günləri, o müsəlman o günü 1-2-3 ay bundan əvvəl gördüm, bir verilişə çıxmışdılar. Səlam Allah, nə gözəl, nə gözəl. Bir evladı da var. Bu da öyrənir. Bir evladı da var deyir. Hə, bir dənə oğlu var. Allah saxlasın. Allah saxlasın. Müşük yaxşı olan bir tərbiyəlidir. Tərbiyəlidir, ondan sonra insana belə də tərdir, böyük kiçik yeri bilən uşaqdır. Uşaqların hamısı yaxşıdır. Mən deyirəm ki, yox yerdən bunlara yol açılsın. Bilirsən, düz deyə indi məsələn, özləri bacardıqlarını açıblar, özləri işləyirlər, komersiya üsulundan. Amma mütləq gərək profesional rejissor ailində olsunlar. Mütləq. Əlbəttə. Profesional rejissor ailində olmalıdır. Əsərlər işlənəndir. Zülfə bəbə evdə çay verməyir. Niyə biz sizə gəndirmiş, öz süfrə açmışdır? O keçdə gedirlər, doğrudan gətirdik, gəldik. Özü də açmamışdır. Heç valla kimməyə də şey eləmədi, çatmadı. Mənə kim pişirmişdir? Elə, ancaq kimdir qutardı. Kebablarını da pişirmişdir. Kim şey gəldi, Zülfə xanım gəldi. Zülfə xanım deyir ki, bəs suyu qızdırmışsınız, dedim, yox. Doğru bu arada... 2 saat ağzında çırpandı. Qoşulmuşuq bir-birimizə. Bu arada xəyalən həyat yoldaşı da bizimlədir. Onu da salamırıq, Kubinka uşağıdır. Yox, dedin Kubinkadan da o. Yox, burada böyümüşəm. Hə, burada böyümüşəm. Yəni ki, uşaqlığım da burada keçib. Sonra burada olmuşam, sonra burada yaxşı, hə. Çox gözəl. Məlum səbəblərdən. Demək, bu yaxında yenə də mən sizin diqqətinizi çatdırmaq istəyirəm ki, Qubada Majid Hotel'də olduq biz. Görüntüləri sizin diqqətinizə çatdırdıq. İnanılmaz gözəl bir gün yaşadıq, iki gün, at minmək, nə bilim, hovuz. Demək, Azərbaycanda yeganə, demək, Pitigorski süntükülən əlavə, Azərbaycanda heç demək ki, mineral sudan muamma var imiş, biləsiniz, o tək bilən Azərbaycandadır. Və Qubadadır, Küsnət kəndi, Qazma, Küsnət Qazma kəndində. Ha. Çox gözəl gəlir. Siz tanıyırsınız, Qubalısınız da, bilərsiniz oranı. Olmuş o kətdə. Hə, mənim bağımdan keçib qalxırsın Küsnət. Bağız da var orada. Bəh, oğlumun. Oğlumun. Nə gözəl. Hə. Art təşəkkür edirəm. Art, təşəkkürlər. Çox sağ ol, Art. Çox sağ ol, çox təşəkkür edirəm. Bizim Art, söhbət... Art bizim dostumuzdur, Art. Hə, Art. Çox təşəkkür edirəm. Çox sağ ol, var olasınız. Hə. Art çox sağ ol. Və demək, fizioterapiya, masaj, zəli ilə müalicə, ozon terapiya kimi tibbi xidmətlərdən yararlamaq mümkündür. Quba, Mecid, ozon, bəli. Həm dincəlirsiniz, həm də müalicə ala bilirsiniz. Quba, Mecid Hotel və Mecid Hotel və sanatoriyası. Majid. Majid, ay sağ ol. Majid, bəli. Bizim seçimimiz oldu, sıra sizdədir. Quba rayonu Küsnət Qazma kəndində ən maraqlısı odur ki, o boyda yemək, o boyda içmək, o boyda xidmət, otel, qalmaq. Bilirsiniz, yüksək səviyyədə bütün bunlar, bu tip prosedurlar hamısı. Cəmi neçə olsa yaxşı adam başına, inanılmaz. 1 manat 10 kürk. 47 manat. A, elə 1 manat 10 kürk. Günü? Bəli. Günü? Bəli. Bir gün. Yox, üzr istəyirəm. Ümumiyyətlə ağlamalı bir şeydir ki, qiymətlər belə dəhşət götürürlər. Mən danışmıram, belə ağır oturub Batman gəlirəm. Görürsünüz də Qubada nə fövqəladə hadisələr baş verir, nə gözəlliklər var. Hələ Quba qızları. 077-492-21-20-055-629-27-26 telefon nömrəsi. Buyurun, zəng edin, gedin, balayı keçirin, istirahat edin. Ondan sonra o vannada çimin, çayda çimin, çay keçirin.
Səhərə kimi çayın şırıltısının səsi, Allah, necə əsər. Şş, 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 çay keçir, sən də nömrə, pəncərən açılır o çaya. Çayın adı neydi Aykan? Qudyal çay. Qudyal çay, Qudyal çaya, bəli, çox gözəl, çox gözəl. Mərkəzi, həm burada demək istirahat edirsiniz, həm də müalicə olursunuz. Bax belə, uşağınız, evladınız var? Hə. Neçə? İki. Maşallah, Allah saxlasın. Böyük 15 yaşı var, kiçiyin 10. Maşallah, maşallah. Maşallah, ustazə başır. Qoylarını görəsin inşallah. Çox gözəl. Mən Yusuflə bacı qardaşım da. Hə, necə? Qardaşıyım, qardaşıdır. Düz xəyali vasitəsilə tanımışam. Bəli. Amma tanıyandan sonra bir-birimizi o qədər çox istəmişik ki. Aha. Həqiqətən Yusuf mənim üçün bacı falan şey, qardaş falan şey. Biz bacı qardaş. Bu durumda mən xəyalim baldız olur. Çox gözəl. Baldızınız baldızı gəldi. Baldızı. Biz problemlər zətlər yaşamışız deyə. O qız bizdə kinoda çəkildi, elçilik filmində çəkildi. Xanım, aktrisamız. Nəyə kızın adı? Nəyə ki, istedadıdır. Çox, çox. Hə, hə, hə. Firuzə. Firuzə xanım. Necə istedadlı qızdır o. Çox, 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 çox. Mən problem olan yaşamamışam. Yox, səndən danışmıram. Estağfurullah. Ümumiyyətlə, orada niyə çıxdı o? Çağırarsan çox yaxşı sizin tandem olur deyə alınırdı sizi 301 yerdə. Bayaqlar uşaqlardan söhbət düşdü. Mən sənin o sözün açıldı 2000-də ona görə belə rus demiş ki, skovunluyam, belə bir tərəm. Uşaqlar, valideynlər doğrudan həqiqətən də doğum anından tutmuş sonraya qədər valideyn uşağın üzərində çox əziyyət çəkir. Mən əsl valideynlər söhbət edirəm atadan, anadan. Uşağı böyüdür, min bir zülümlə, min bir fikirlə, qışda yay dərdi çəkir, yayda qış dərdi çəkir. Və birdən-birə bir həvəsli uşağını gələcəyin bir idmançısı, gələcəyin bir müəllimi, gələcəyin bir həkimi görmək istəyir. Ana, bədbəxtin qızı, bədbəxt. Və aparır bunu bir dənə dəlinin yanına qoyur ki, sən mənim balama cüda öyrətkilən. Və o dəli də uşağı öldürür. Mən bunu heç cürə bağışlaya bilmirəm. Mən o videoya baxandan sonra özü sizə açıq deyim ki, mən gizlim baxdım. Çünki mənə icazə vermirlər, qətdim mənə, əsəbləşməklə, nəysə, olmaz. Amma inanın ki, mən hələ də açıla bilmirəm, hələ də özümə gələ bilmirəm ki, sən dəlisən, sən dəlidir də, indi bu dəlidir. Amma o dəliliklə canını qutara bilmir. Nə çempion olub, cəhənnəmi olub, sən çempion olmuşsan, sən bizim üzvümüzə artmışsan, biz sənin üzvə artmışıq da. Nələr çempion üçün canım prezident eləmir, çempionlar üçün? Halal xoşlar olsun. Amma bu o demək ki, sən xalqın uşağını çırpasan yerə öldürəsən və sonra da meydindən dər çəkməyəsən. Ona görə də mən hamını yekdilliklə bu hadisəyə qarşı bilgəni qalmamağa çağırıram. Çox xahiş edirəm sizdən, əziz analar, atalar, qardaşlar, bacılar, lap yad insanlar. Bu hadisəyə qarşı bilgəni qalmayın. Çünki sabahları Allah eləməmiş, Allah eləməmiş. Bu şey sizin uşağınızdan da ola bilər. Çox xahiş edirəm də, eyni zamanda da həmin o idman müəssisələrinin prezidentlərindən, sədirlərindən xahiş edirəm ki, işə adam götürəndə baxın, necə yəni mən əsəbiyyəm? Psixoloji testdən keçmək.
Mən də ürəyim gözümədi, belə baxa bilmədim. Tam olaraq məlumatlısınız. Bu uşağı döyüb öldürüb, yoxsa necə olur? Deməli, əslində orada cinayət işi açılıbdır. Ehtiyatsızlıqdan adam öldürmə. Amma orada mən deyərdim ki, tövsif olunmalıdır qəsdən adam öldürmə. Çünki uşağın saçından tutur, qaldırır, uşağın ayaqları yer tutmur. Allahlı uşağı başa düşürsən ki, bu uşaq artıq müvazinəti itirib. Sən buna yardım etməyə əvəzinə, hələ götürüb çırpırsan yerə, təpiklə vurursan, sonra təzədən bir də qaldırırsan, bir də qoyursan. Artıq onu tutaq ki, hansısa bir travması var ki, o mütləq daxili qan axmaya çevrildi. Və ekspertizanın rəyi dolayısıyla belə çıxarır ki, uşaq qorxusundan ürək çatışmamazlığından ölüb. O demək nədən qorxu? Artıq sən... Cəfər xanım, uşaq belə iki qat oturmuş deyə, bu da hansı cəhənnəmdən gəlirdi qapıda. Gəldi, siz gördünüz uşağın cəhənnəmdən təpiyi vurdu. Saçından tutdu, qaldırdı. Amma ki, siz videoya baxsanız, videonun hələ əvvəlindən hansı ki əvvəli yoxdur. Əvvəlindən ki, o uşağı qaldırmaq istəyir. Uşaq artıq orada heysiz oturub. Məncə, ondan qabaq nəsə bir trük mü deyim, bəlkə bir təpiyi, nəsə olub ki, artıq o uşaq heysizdir, onu qaldırıb. O yoxdur görüntüdə. O birisi, o ola bilsin ki, ona hansısa bir öyrədibdir. Orada da Cido Federasiyasının açıqlamasını öyrətdim ki, orada dedi ki, 13 yaşından aşağı uşaqlara müəyyən fəndlər var ki, biz onu göstərmək qarara qoymuşuq. Olmaz, bəli. Ola bilsin, o fəndlərdən hansısa birini işlədi və uşaq... Möhkəm bir fəndlər onun diğer parçalarına gəlir. Çünki uşaq tamamilə müvazinətini itirmişdi. Onu həkim olmaq lazım deyil. Saçından tutur, qaldırır. Cüssəsiz uşaqdır. Mən onun anasından tələb edirəm. Xayiş edəmirəm, tələb edirəm ki, sənin dilin pütöy olsun. Nə barədə? Tələb elə. Uşağın qanını yerdə qoyma ginan, tələb elə ginan. Bu sabahları, yenə deyirəm, başqa uşaqların başına gələ bilər. Hamımızın başımıza bu fəlakət gələ bilər. Hansı zəmandır? Biz düşmən öldürürük, ya öz balamızı, ciyərparamızı öldürürük. Siz nə danışırsınız? O uşağın ahı yerə göyə sığmaz. Yerə göyə sığmaz. Özə, Zülfə xanım, siz özünüz də bilirsiniz ki, düzgün iş açmayıblar. Mən də onu deyirəm. Ehtiyatsızlıqdan bilirsiniz necə olur? Tutaq ki, ehtiyatsızlıqdan Elgiz belə eləyir, mən yıxılıram, başım dəyər yerə ölürəm. Bu ehtiyatsızlıqdan da biri də var ki, məni Elgiz götürür, qaldırır, çırpır, qaldırır, çırpır. Bu artıq qəstəndir. İki dənə uşağın ürəyə gedir. Onun görə də mən deyirəm ki, tövsif olmalıdır qəstən adam öldürməyə. Çünki elə olmur ki, da sən görürsən, bu uşaq müvaziyyətini itirib. Bundan ötürü nə həkim olmaq lazım deyil, nə akademik olmaq lazım deyil. Sən özü də məşqçisən. Məşqçi, ən birincisi məşq zallarında həkim olmalıdır, həkim heyəti olmalıdır, mütləqdir. Çünki hər hansı bir zədə alanda anındaca ona müdaxilə olmalıdır. Əgər beyin qanaması keçirirsə, onu tərpətmək olmaz. İndi bunu həkimlər daha yaxşı bilir. Sənin deməli, ümumiyyətlə həmin o məşq zalı standartlara cavab verir. Mən heç cür özümə gələ bilmirəm. Mən də gələ bilmirəm. İnanın ki, mən heç cür özümə gələ bilmirəm. Ət kim ora yıxılır, bura yıxılır. Hiss də olunur, yəni onu deyəm ki, bəlkə aktyor eləyə bilməz. Aktyor o halsızlığı oynaya bilməz. Uşağın bədəni yox, nə başı üstündə dayanmır, nə əlləri. Ət kimi olur. Ət kimi olur. Qaldırır uşağı zadından, qulağından, bıraxır oradan aşağı. Qaldırır uşağı saçından, bıraxır oradan aşağı. Mən ürəyim dözmədi. Bir damcı çıxılıb, bir damcı baxdım. Mən baxdım, o peşə... Görəmi baxdım ki, görün burada nədir, doğrudan da ehtiyatsızlıq olmalıdır. O ehtiyatsızlıq deyil, qəstəndir. Bunun nəticəsi pis olacaq, elə görüntülər niyə yayılar? Ümumiyyətlə, Afaq hamədə psixoloji testdə nəinki idman ki, baxçalarda müəllimələr var uşaqla. Əlcəxlərdə, eyni rəftardır. Bütün bu işlərə götürəndə peşələrə lazımdır psixoloji test. Mütləq lazımdır. Biyabırçılıq da orada. Biz SSR-nin dövründə deyirdik ki, belə bir şeylər yox idi. Günün bugün nə qədər deyirik ki, biz o dövrdə belə şeylər yox idi. Var idi, niyə dövrdə? Var idi, amma dövlət bunu göstərmirdi sənə. Sənin evdə uşağının tərbiyyəsiz olmaması üçün, atanla, anayla münasibətinin korlanmaması üçün. Amma indi nələr getmir öz aramızda, nələr getmir proqramlarda. O vaxt uşaqları öldürmürlər də, döyürlər, hə, var idi, döymək var idi, ayaq üstə saxırlar. İndi o cəza metodu hamısı yığışdırılır. İndi o şəbəkə yoxdur axı, bəlkə də olan şeylər vardı, heç kəs göstərmirdi, görmürdü. Pavola salırdılar. Aaa, mənim yadıma gəldi, bir dəfə iki uşağı padmala salmışdı müəllimə. Sıçanlar uşağı yemişdi ayağınız ardında, belə bir şey olmuşdu o vaxt, mənim yadıma gəlir. Hə, cəzalandırılmaq üçün. Çıxıb demək, damda göyərçindən başını kəsmişdilər. Göyərçin tutub başını üzmüşdilər. Onlar da salmışdılar şeyə, əhdəmcə, zirzəmişdilər, uşaqları sıçan yemişdi, əlinin, ayağının.
Yani demek istedim ki, yoktu. İndi ceza metodları bu şekilde yoktu. Bu heç bunu koyduk bir tane. Bu məktəbdə olmuyor. Bu idman dersi, əlavə bu ders verilir. İdman dersi değil. Valla xətkeşlə vurulub, amma başqa sözlə vurulub. Amma başqa, mən görməmişəm ki, müəllim uşaq döysün. Uşaq qayıdır ki, uşaq hüquqları falan. Hamımız döylə-döylə böyümüşük de. Az vurulub. Uşağa deyir ki, sənin valideyin bir söz deysə, getkinlə polisə xəbər verir ki, mənim uşağımın sən tərbiyəsini niyə pozursan? Vallahi da, valideyindir de, valideyin istediğinə, o bəyəm var gücüyle yumruqla vurar, silleyle vurar, heç vaxt. Kim? Despina Butik. Despina Butik. Ay, Despina Butik, teşekkür ederim. Desin benim dostlarıma. Çok sağ olun, çok teşekkür ederim. Despina hemşə bizə hediye göndərir. Sağ olsun. Çok teşekkür ederim, çok sağ olun. Ne göndərir, Bilgis? Vallahi gücü çorab. Cəhənnəm carçısı nə idi? Cəhənnəm carçısı. Cəhənnəm carçısı. Vay vay vay, deyil limonuz şeydi, köhnədir bananlar. Hə, bir də otel Quba Majid Otel. Yazın, telefonu götürün, deyəcəm nömrəni. 077 492 21 20 Quba Majid Otel. Majid Otel. Majid. Ne demeydi? Majid nedir? Majid sözünü majid edeyim. Sehirli değil mi? Majid. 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 Quba Majid Otel. 077 492 21 20 077 492 21 20 Buyurun gelin. O şinyatları karofkalarda niye yığışdırıb stola koymursunuz, görməmişlər kimi? Vay vay, gör ne... Abla, yaxşı eləyirəm. Sənə karofkada saxlayıram, yaxşı. Sən evində açıb koyarsan. Hamısını açmışıq da, deyək. Mən de açıb yiyəcəm hamısını. Görmürsən, hamısı açıqdı konfetlər, hamısı. Mən de açıb yiyəcəm hamısını. Açıb da. İstəmirəm, Allah istəmirəm. Hər şeyə şey eləyirlər, hər şeyə Allah. Her şeye bir muz koyurlar. Ne kadar karnımızda, bir damcı karnımızda her şey yemiş demişken. Ve açtım. Ben açıp yiyirəm, narahat olun. Yaxşı edin sen, aç şeyi. Birbirden bir ekonomi ile. Yarısını özün yiyin, yarısını yoldaşı olur. Yok. Ay kardeş, kardeş. Çok teşekkür ederim, var olasınız. TV'de getirdin. Ha, ama verirse. Sağlı görürsün. Sağlı görürsün. Gel qonağımız ol, gel gör. Ey, git keşman olacaq mənim bugün çağırmağıma. Stolda bir tane de şirin. Evimiz, teşekkür ederim. Evimiz, evimiz, teşekkür ederim. Çok sağ olun. Afak Hanım'a hediye gönderirler. Yok canım, çok sağ olun. Evimiz, Elgiz müəllim, siz haradasınız? Biz Bakıdayız, canım müəllim. Bakıda gəlib. Zahna. Zahna, dəstəklə. Biz artık çıxırıq, onlar girirlər de. O tamaşı gəlib, şey eləyir. Nəsibə xanım dedi ki, adı Bəhrəm. Orada zad var, nədə balaca qazanda, belə balaca qazanda. Ədə orada dolma var, getirmişəm, birazdan yeyərik. Aparını qoy günə mərəzilki. Aparını qoy günə mərəzilki. Bəhrəm qoydu bunu mərəzilki. İndi rayon yeridir. Kimdi şey, evdən gətirilən şey yiyən? Hamısı da şey, kebab verilir, nə verilir, oyan buyan. Elə bu yazıq arvad gündə deyik. Ədə dolma qaldı ya orada ya. Yox, filan kalkos sərdir çağırdı, filan sarkos direktörü çağırdı, filan məktəb direktörü çağırdı. Neyse, bunların günü keçir, 15 günlər qalırlar. Zakatala'da bütün ətraf rayonları işləyirlər. Zakatala'nın oteli bölümünün qəşəngiydi. Neyse, qutarandan sonra şeydi, nədir ona, avtobusda birdən Nəsibə xanım qışqırdı. Ədə Bəhrəm, Ədə Ramiz, Allah rəhmət eləsin. Ədə, şey elə günə, mərəzinliklər, o dolmanı getirin, aparım öyə. Sən yenə getir, abraqlayın. İndi sənin bananların da o şeyi buna. Şil atmışdırlar qara günlə. Despina, təşəkkür edirəm, evimiz təşəkkür edirəm, çox sağ olun, hədiyəniz. Dayanmır, Despina. Bu od nə deməkdir, qalıb elə orada. Atır eləmi, Despina. Çox təşəkkür edirəm. Sonra da qoydular başı var. Bak, yetkədə 400 at. Pervanə hanım. Bəli, Pervanə hanım. Pervanə bir gün dəvət olunmuşdu. Adı orada nə? Bir gün dəvət dedi də. Dəvət edəm. Nəsə? Pervanə kimdir? Bizim Pervanə aparacaq. Para yoxdu. Hə, hə, hə. Hə. Bizə bilmirəm, valla nə deyim. Sən bundan sonra ümumiyyətlə Pervanədən yazılı izahat al yani. Onu özündə saxla, sonra tut Pervananın əlinə, o tut maşına, gət gəl burada qapılar zaha bağlı. Çünki o qızda konkret bir şey yoxdur, fikir yoxdur. Gəlir, gəlmir, gələcək, gəlməyəcək. Gələcək, inşallah, gələr. Həkimmi sanıyım? Şəfiqə, hə? Həkimmi sanıyım? Pişirinti pişirmişəm, Şəfiqə xanım pişirinti pişirib. Çox təşəkkür edirəm, burada aşağıda qalır, çox sağ olun.
Kübra xanım Türkiyədədir canım, Uzer. Kübra xanım. Zülfiyə bizim rayondandır. Aha. Nə gözəl. Hə. Hardansan Zülfiyə? Beyləqan. Beyləqandandır. Hə. Aygül, təşəkkür edirəm canım. Çox təşəkkürlər. Var olasınız. İlgisəndirsiniz. Çox sağ ol, sevdaşısınız. Hə, bildim onları. Hə. Evimiz, hə? Hə? Tıklayın, tıklayın. Əzizlərim, tıklayın. Tıklayın, bana görün ne güzel konuşuyor. Çok teşekkür ederim. Bahalarınızda tıklayın ki bizi seyredilen insanların sayı çok olsun. İnşallah. Evimiz Despina, teşekkürler. Yine de çok sağ olun, var olasınız. Bak böyle. Aha, tıklayın. İlgis, koşuluk pekaya. Koşun, koşun. Koşun. Necə? Onu da bilmirəm, ne demek doğru? Koş. Yarışma. İkimiz. Burada otura otura. Gelin, burada otura otura yarışa. O görev kim galip gelecek? Kim galip gelecek? Benim komandam, ha. Benim komandam. Destekçiler kim? Destekçiler. Despina. Bak Uzer, bakın ha. Elin ki, ben galip gelirim. At. Aha. Fil başlar şimdi, başlar mülçeyler kondu. Niye ne oldu? Heç nə, baxıram da sizə belələr, tıklayın, girin, tıklayın, tıklayın. Mən oturmuşam burada, elə baxıram buna, baxıram buna. Sən də qoşuldan bir dəyim. Zaman belədir, ay Afaq xanım, hər zaman öz hökümü olur, quzu kəsib. İndi də tıklamaq zamanıdır. Girin yarışa bala, görək kim birinci olacaq. Elgiz ya Xəyali. Xəyali xanım. Tıklayın, zəhmət olmasa. 75 min insan bizi bəyəndi hal-hazırda. Çox təşəkkür edirəm. Kimi bəyəndilər səni? Da bizi də. Hə, məni bəyəndilər. Ümumi də bilməndə. Hə, bizi bildim. Bizi bildim. Bizi bildim. Bizi bildim. 75 min 2 saniyənin içində yığıldı. Yox, 75 min bizi bəyəndi dedim. Biz dedim, Qurana and olsun. Görsən. Hə, nə gözəl. Salamlayıram Zülfə xanımın səhifəsində olan insanları. Hə, sənə salamlar göndərirəm. Zülfə xanımın səhifəsində olanlar Elgiz bəyə tağ olsun. Abunə olun. Bəli, izləməyə başlayın. Çox maraqlı olur. Əlbəttə. Hər axşam bizim burada canlılar olur, qonaqlar olur. Helium, Helium, teşekkürler. Faris Gol. Niye TikTok'ta hal-hazırda? Ay, benim 68 yaşım var. Ben TikTok baktım. Orada bakmıyor ki. Yaşa bakmıyor ki. Yaşıt yaşında TikTok'ta adamlar var. İnsanlar bakırlar. Elbette orada insanlardan münasibet kurursan, söhbet edersen. Hiç baktığımda yok da. Atacağım indim. Bak ne oldu gir de. Kim neşe ne kadar adam beni destekleyir. Xahiş edilir. Özde Yusuf oğluna xahiş edilir. Çünkü bunların hiçbirine demeli değil. Bunlar ümumiyyətlə bu cami ilə iş görməyəsən, amanın bir günüdür. Hansı cami ilə? Yusuf, vaxt ilə gör mənə kimlər şey edir. Onsuz da mənim canımda da hamı sizə salam göndərir. Bəli, bəli, bəli. Hamı deyir, axan hamıya salam. Hamıza salam göndərir. Çox teşəkkürlər. Elgisəni çox sevir mənim izləyicilərim. Çox teşəkkürlər, canım, var olasın. Öpürəm, Allah hamınızı var eləsin. Elgiz. Kəsiniz əziz olsun, canım. Bir aktrisənə, haradasa bir 14 yaş fərqim var. Aha. Bir dəfə bir aktrisanın deməli yubileyidir, rəhmətə getmiş aktrisanın. Mən də onun oynadığı rolü oynamışam vaxtı ilə. O indi repertuarda mən var idim, o rolü oynayırdım, nəysə. Bu aktrisa gəldi. Gəldi, deməli, mən də oturmuşam. Doğrudan fağıram, Zülfiyyə. Doğrudan fağıram, valla. Elə momentlərdə mənim səsim çıxmır ki, hansı ki çıxmalıdır onda. Valla. Hə, ki, dedi ki, valla, adam nifrət eləyir. Niyə? Mənim kimi aktrisa gəlmişəm, öz də arxa qapıdan da, gəlmişəm. Şey mənə deyir ki, milsənir. Nə vaxt o, polis sözündə milsənir. Milsənir mənə deyir ki, hara gedirsən? Bu ne deməkdir? Sənin ixtiyarı var mənimlə soruşursa ki, ara gedirsən. Deyirəm ki, bu boydan teatrdır, teatrımıza keçir. Boydan dedim teatrdır, həlbəttə dedim sənə deyicilə hara keçirsən. Nə bilsinlər sən? Mənə tanımırlar. Deyirəm, ay qızım, həlbət tanımırlar ki, sənə bir söz demirlər. Xeyr, xeyr. Məni bəzi-bəzi aktrisalardan, hətta korifiyelərdən də yaxşı tanıyırlar. Korifiyelərdən də oynan. Korifiyelərdən də yaxşı tanıyırlar. Və mən paklumda cəmaat alqışladı da təsəvvürləklə. Mən çıxmaq istəmirdim paklona. Çıxdım, mən səhnədə dayanmağa yer tapmadım.
Bu aktrisa hamıdan qabaqda dayanmışdı. Sən təsəvvür gətir girəndə belə. Yəni bizə daxili mədəniyyət, o karife, o filan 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 belə şeylər yox idi də təsəvvürlərdə. Bu insanlarda. Və mən fikirləşdim, dedim, doğrudan da çox qəribə zəmanədir. Doğrudan qəribə zəmanədir. Bəli. Nə deyim vallah. Nə Lucy nə tərdi vəziyyətimiz? Bir dünya cənnə dünyadır. Nəğmələri təsəvvür. Girişdən gələni var. Girişə gedəni var. Day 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 Çəkirəm ha. Çəkirəm ha. Yusuf hardan tanış oldun xəyali ilə? İnsan Universitetindən. Hə? İnsan Universitetindən. Hə. Azərbaycan Texnika Universitetini oxuyurdum. Ora təsadüfən dostlarımızla yanında gördüm. Birinci kursdan birinci elə qap avtobusdan düşən kimi deyək. Sən aldın. Girən kimi qapdı. İnsan girən kimi. Neçənci kursda getdi ailə qurmuşsan? Birinci kursda qapdı, amma dördüncü kursda qapdı sonra. Müəllimə mənə tapşırdı ki, səndə dedi istedad görürəm. Əgər ərə getsən, səni dərs deməyəcəm də şeylə ki, yoxsa deyir, getməyəcəksən də bu işin dalıcan. Mən də müəllimənin sözünə qulaq astım, getdim. Mən insan dərs deyəndə. Siz nə deyirdiniz? Bağışlayın, o moşu verməyə ilk dəfə evlənmə təklif. Hə, istədim özümü yandırdım. Deyir, mənə deyəndə ki, moşu sən istəyir, istədim özümü yandıram. Az deyir, bizim kətdə belə şeylər yoxdur. Oradan da, təmiz doğrudan, yəni ki, ay, indi soruşursan iki nəfərdən bilmək ki, keçən səfər bu sözün məcburi çox adam belə bir mənalı qarşılamaydı. Mən deyəndə ki, bu dəqiqə əksəriyyət cavanlar kəbinsizdirlər. Zülfiqar xanım, səhv demişəm. Rəşdan, vətəndaşdır yanında. Doğrudur. Çox qəribədir ki, çox qəribədir ki, biz Quran-ı Kərimin altından balamızı keçirdirik və kəbinsiz. Mən institutda dərs deyəndə, deməli, qızlarıma nə deyirdim, oğlanlara deyirdim, qızlarıma nə deyirdim ki, mən sizə güzəştə gedəcəyəm, xasiyyətim ağırdır, amma bütün bunlara baxmayaraq, mən sizi öz balam kimi qəbul edirəm. Amma siz elə bilməyin ki, siz hamınız bu institutu qutara biləcəksiniz. Və mənim kursumda oxuya biləcəksiniz. Elə, dedim, bax, mənim özümün öz qanunlarım var. Sizi mən qız kimi qəbul eləmişəm. Mən isə qız kimi də ötürəcəm. Yox, əlbəttə, bu 4 il müddətində ailə qura bilərsiniz, kiməsə gedə bilər, onda sözüm yoxdur. Amma ki, durdum, qaşıma, gözümə, nə bilim, əl gəzdirdim, filan elədim, hansısa bir oğlan gəldi səni ötürdü, sonra dedim, belə bir şey olmamalıdır. Rəhman rəhmətliyində qızı mən də oxuyurdu, Mehriban. Rəhman kimdir? Əlizadə. Dramaturq. Hə, Rəhman Əlizadə. Hə, ki, onun da qızı məni doxuyurdu, deməli, sonra mən onu elə bir aldım dostumun qardaşına, indi Moskvada yaşayırlar. Üç uşağı var, maşallah. Hə, ki, təsəvvürə gəlir ki, bunun dalınca oğlan düşür. Bu da yaratasına deyir ki, ay ata, bəs hal qəziyyə belə-belə. Deyir Mehriban, deyir, afa qorda ola-ola, mən neyə bilərəm? Ata deyim, ha qızına. Deyim, afa qorda ola-ola. Bura niyə qoşma bilirsən sən? Demək, kənd məhsullarıdır. Bu əsr demək, hələ salat, görmək gözəl salatdır. Qonaqlar üçün bunu hazırlayıblar. Bunu nə bilim, mən deyim insanlara, bu resepini deyim. Bəlkə bunu hazırlayaq, demək, canlı hazırlayaq. İngridiyyətləri mən sizə deyim. Zəhmət olmasa. Siz görün, bu necə gözəl salatdır. Tadından bunu doymaq olmuyor. Paytax salat deyil, adın onun bilirsiniz nədir? Neydi bu salatın adı? Bundan çıxdı. Çox gözəl salatdır. Sonra kənd məhsulları, nəm qaymaq, zat belə şeylər. Görün, qaymaq yiyirlər. Şəkər olmaz. Afaqdan bu şəkər var, onun qaymağı olur. Afaq krab da var qarında. İlgizim deyirəm mən. Çox gözəl salam. Bir kə gətir, kəmir əşim, şalan, bir kə var, orada bir şey gətir, çəngərdə alır. Qıy vuruq. Krab salatı.
Kim düzeldi böyle bir şey? Dekor. Krab salatı. Evdeki arası. Evdeki arası yaxşıdır. Alınma değil mi? Alınma değil mi? Alınma. Ay cam afa. Mən camdan çıkmayacağım ya. Elgiz mənə takip edilmiş. Ona pekan hiç atıb yerim. Yadına düşen şeyler demiş. Belki de sen buradan çıkıp uşaq olmuşsunuz. Ola bilər. Apa bir otur. Ha. Gətirdin vilkataj? Ha. Xahiş edirəm hamısını yeyin də, nə olar? Allah nə qədər doldurur. Yeyin, elə gözəldir. Allah çox şükürlər olsun. Çox qəşəngdir. Yeyin, sən çörək yoxdur. Çörək var, gətir çörək. Ha, çox dadlıdılar. Vilkatı gətirirəm. Lənkəran klubnikası deyirlər. Amma çox həm gözəl Zülfə xanım iyi var. Aha. Həm də ətri var, həm də gözəl dadı var. Lənkəran çörəyi, təndir çörəyi. Ama o böyle hem şakaları olur diye yaman günde olurdu. Bu öyleri almadı. Biraz balajı var. İndi olsa balajı yoktu. Yani bunlar panikler de. Ama beh beh. Çok tatlılar. Çok. Hattından ziyade. Elgiz doşa balıp bal çıkıp. Vallahi. Kim alıp Elgiz? Yoldaşı da. Ha, o Elif. Elif. Uşaqların anası Elif. Doşa balmışsan bal çıxır. Hə, çox xoşun gəldi can. İnşallah İlqanla gələrsiz bir gündə. İnşallah gələcək bir qarı. Kənd şey məhsulları. Kəndin süzməsidir. Hansı kənddir? Bu qaymaqdır. Şey, küsü təşəkkür bildirirəm. Çox sağ olsunlar. Qəbələdən gəlib, Qəbələ. Hə, Qəbələdən. Çox sağ olun. Payınız çox olsun. Kənd qaymağıdır. Deyiblər ki, onun dadına baxsın. Afaq Bəşir qızı, Evgiz, Zülfiyə xanım, Xəyalə bizə yeməyimizə qiymət versin. Kənd adamlarıdır. Bu dəqiqə. Həyət şoru, ev şoru da, yəni ev özləri hazırlayıblar. Qaymaq odur. Ne yazır üstünə? Şor bu idi. O süzmədi. Süzmə, şoranı bəs. Şor deyil, buradadır. Qəbələdə olan dostlarımıza təşəkkür bildirəm. Çox sağ olsun. Çox sağ olun, var olasınız. Çox heyif ki, Qəbələdə qastroldaydım. Ne heyifçi dayı? Çox, yox, sözümün yani birinci münasibəti bildirdim də, yox, onu demirdim. Qəbələdə qastroldaydım, oteldə qalırdıq, ondan sonra müəyyən olan o saraylarında oynadıq belə. Çox heyiflər olsun ki, mən orada baxımsızlık hiss elədim. Belə gətirsəm süfrəyə bizə irad tutmazlar ki, belə gətirib qabını. Niyə yox? Hə, təbii, doğal da. Olsa sən onu hansı qabda gətirsən? Ay, qaymaq nə gözəl. İrad tutmaz elə. Allahım haqqı, oy, oy. Mən həmişə bu qaymaqdan axtarmışam. Can, qurban çəli, gedəndə aparman kəsinə. Valla, biz yemirik qaymaq, xoşlamırıq. Vay, nə gözəl, xəyal edə bilmə bir dənə qaymaqdan. Mən şor yiyirəm, mənə elə şeylər olmaz. Allah eşkəsin balasını bir şey edin. Ay, mən qaymaq sevənəm. Çox qəribədir. Mən neyi xoşlayıram, qızım onu xoşlayıram. Çox gözəl şordur, çox. Mən neyi xoşlamıram, qız da xoşlamır. Doğru da. Məndə nə varsa hamısı var. Allergiya var, qızımda var. Falan şeyi mən xoşlamıram, o da onu xoşlamır. Qaymaq uşaqlardan nifrət edirəm, o da nifrət edir. Allergiya mənim uşaqlarımdadır. Hə, gəlinimdədir. Eyni, 6 yaşından sonra. 6 yaşından sonra məndə allergiya olub, uşaqda da 6 yaşına qədər yox idi. 6 yaşından sonra necə məndə də o da hələ. Dostlar, çox təşəkkür edirəm. Dimdi bəyəndi sənə salatı da. Super. Salat bir dənə. Hə. İndi mən bunu yeyəcəm. Xanımına təşəkkür elə mənim adımdan şəxsən. Çox təşəkkür edirəm, var olasın. Çox dadlıdır. Demək, bunu biz nə edəməliyik? Bunu reseptini insanlarla bölüşməliyik biz. Bəli. Mən şey deyim, necə deyirlər, xəss yox, belə şey deyiləm də, yəni istəyirəm paxıl deyirəm, hə. Xəyalə dadlıdır, xoşun gəldi. Qaymaqdan da yeyir, dadına bax. Sən də xoşlamırsan. Süzmə, şor, nehrə, nehrə yağı, hamısı doğal. Hamısı kənd məhsulları, kənddən gəlib. Çox sağ olun. Dostlar. Bunlar alınmadı bişirilmə.
Baxıb, hamısı şit yağdan pişirilmədir. Burada bir dənə xala var. Xala var, bəli. Bu mənimkidir. Can, 2500 insan alarsa canlı olaraq. Burada göstərən o rəqəmdir. 2600. Bizi izləyir. Hə? 2600. 2600. Elgiz mənə izləmir ona görə, ona forma təmin edir. Orada mən izləyim də sən necə edeyim? Ay, mənim başım çıxır bundan. Aa, mənim telefonum oradadır. Mən çıxanmaram orada. Canlı dayım axı. Eybi yoxdur. Canlı sağ olsun. Canlı içindən belə eləmək olmur. Gidə dadına bax gör necədir. Salat qəşəngdir. Deyirsə, şey var, burada. Nə var? Krab? Yox. Hə, mayonez. Mayonez olmaz sənə. Sən Allah. Hə, onda şor ye. Nəfis çıxdı onun için. Çox pis çıxdı. Onda şor ye. Elgiz. Afa xalım yiyəndə elə mənim özüm yiyirəm. O qədər mən onu çox istəyirəm. O qədər mən onu çox istəyirəm. Mən inanmıram kimsə həyatda elə bir insan var ki, Afa xalım istəməyəm. Hə, tıklayın dostlar. Ay dostlar. Hədiyələr gəlir, maşallah, çox təşəkkür. Bugün nəsə xüsusi bir gündüz hədiyələrimiz çoxdur. Bilmirəm, bu Zülfiyyə xanımın işığıdır, hə? Xəyalən işığıdır. Biz bilirik, mən bilirəm, mən yetim bilirəm, sən də gəlir, nə gəlir. Nə xəbərim var mənə? Quranaqdır. Bura gəlir də işarlar. Fariz, gold. Fariz hara gedir? Mənə baxın, bu gold qızıl deməkdir, gold. Dün də 10 dənə zor. Yox, Fariz də ancaq bizə gül göndərir, gold. Ana qızı gold, amma şir göndər də. Biz də deyək ki, ay Fariz, bir Fariz kimi bir dostumuz var, bir qardaşımız var. Şir. Hə, bir. İndi onun sözü olmasın. Ay Fariz, söhbət golddan gedirsə əgər, qızıldan gedirsə əgər. Oy, desən çıxdım buradan, hara girdim ha? Mən nə biləyim? Çıxmışsa çıxmışkən mənə follow atsın. Yox, çıxmamışam. Hə, oradadır. Hə. Ay Fariz. Afaq xanım deyir, bizə şiir göndər. Mən demirəm. Eba, mən deyirəm. Yaxşı, at mənə ucuz atın. Desmina, təşəkkür edirəm. Bak, Desmina acığı göndərəcək. Yarışsaydıq, Elgiz atardılar. Doğrudan. Yarışsaydılar da. Sən izləyəcəksin, sən şiir atınlar. Şəhət atacaqlar bilir. Yarışaq da. Böyle kızə deyir şiir atırlar, mənə amma atmırlar. Niyə? Amma mən xəyali ilə yarışdım. Hə. Xəyalini uddum. Nə danışsan o 200 nəfər adamınla? 300 nəfər deyil, onun da 17000 deyil. Mən də gözəl. Yəni özüm gedim, mən bilmirəm sənə baxıram. Yox, indi baxıram 342 nəfər var. Ha, baxan 342-dir. A, mən də bizim başımı çıxmır ki, indi də öyrəndim, nahid var, bunlar öyrənir. Mən də nahid var, amma mən sizə bir söz deyim, çox maraqlı platformadır. TikTok çox maraqlı platformadır. Mən sizə deyim, valla. Adam necə boş vaxtın oldu, hə, otur, bax, insanlarla danış. Despina, Pantera, boy, Pantera. Təşəkkür edirik, çox sağ olun, payız artıq olsun. Hə, biri yazıb dəhşət. Biri yazıb ki, söylü, az ye. Yazıq söylü. Bugün iki tədbirdən olur. Səhərdən. Adı Əliyə and olsun. Evdən səhərdən çıxıb Afaq xanım hələ indi qadın bax oturub inanırsınız. Heç mən hətta dedim ki... Bu vəziyyətlə. Can. Əhməd bəndi işi gündə xəstədir, heç belə... Elçin, təşəkkür edirəm. Çox sağ ol Elçin. Despina. Çoxdur. Rauf, təzə qoşulanlar. Rauf, hədiyyatlarına. Faris Gold yenə də. Bu nədir? Qızıl gönd. Ada bunu şirini göndər. Zema, çox sağ ol, Zemoçka. Visu, sağ ol, Rauf, çox sağ ol. Rəna, ay, deyir, moşum da gətirin də bir gün, bir izləyicim biri yazıb. Moşum, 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 dənizdə bir zırpı batır. Bir dənizdə bir zırpı batır. Boşum, Allah, necə qaçır orada, necə qaçır. Sonra onu düzətmişdilər. Mənim bəxt düzən çəkilirik. Yaşlı evində qalırıq. Bu 20 yanvar dolmuşdum. Hə. Sağ olmamışlar ruslar, yaman günə qoyublar. Aha. Yaşlılar evinə. Nəysə, orada qalırıq. Getdik Bilgəhdə, çəkildik. Çəkildik. Rəhmətli Arif, Quliyev. Polis çəkilirdi də. O qədər yorğunuq, canımız, əzalarımız ağrıyır. Dedik ki, şeydir adın səninə, paltar zadı dəyişmirik. Gedirik ora, girəcək, yunacaq eləcək, sonra paltar dəyişəyik. Amma gəldi Arif Düzətdə, açıb belə zadı, nədir onlardır, qalxını, köynəyi zan qabağı açıq, papağı tərsinə qoyub. Birdən daldan Jiguli gəlir, Jiguli doludur.
camaat plajdan gəlir. Arif bulağa görə ki, ay qutar, camaat elə bilir doğrudan sən polissən, tanımazsa sən. Yox, bu demək özünü yıxıldı belə maşını, maşını yavaşır ki, yıxıldısına, arvad çıxdı. Ya piyandı bu. Pəncəri, güya bu pəncəri. Kül sənim milisənir bəşibə deyirəm. Ərə, mənim milisənirmə baxdığına ayaq üstə yana bilmir. Vay, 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 vay. Rəhmətə, adı Arif, keş bu tərəfə cəmaat inanır ki, sən piyansan, lanbeş. Yox, kimə deyirsəm? Allah rəhmət eləsin. Var idi, xatirələrimiz var idi. Nə tər möcüzə oldu yəni onun ölməyi. O ölən vaxtı deyildi vallahi. O qədər də yaşı yox idi o yazılı. Rəfqüliyevna. Hə. Bu koronanı, bu koronanı. O qədər çevik idi ki, Zülfə xanım, çox çevik idi. Heyf. Sağlığımda onunla elə ünsiyyətim yox idi. Doğrudan, mən həmişə ondan danışırdım sən. Bir dəfə də mənim yadıma gəlir. Xəstələnmişdi, çıxdım. Yox. Xəstələnmişdi o. Fəqan qopardı nə efirdə? Mən özüm baxmışdım o efirə. İclat. Quran haqqı, Allah haqqı. Allahmışdı. Ha, Allahmışdı bunları. Niyə? Ay, bunları. Bizi yoxa hamımızı. Hamını heç demə ki, almadı. Deməli, elə bilginlə ki, toya gedirmiş. Bir nəfər artıq verib pulu. Bu da toya göndərir başqa adamı. Toy sahibini atan tutan oldu da. Deyib, mən kişi deyiləm, Arifi öldürməsəm. Ay, ama. Səhərsi günü təsəvvürlə günə, bu basıb özünün balinçiyə, nə vəziyyətdə özlə, qışqırıq zadı götürürəm. Mən də yetimçə diyanmışam koridorda. İnanırsam bir də gördüm ki, bunun şoförü gəlir. Dedim ki, ayə, hara gedirsən? Deyə, Arif mənim aparam, 140-lı zadı aparamı. Arif mənim 140-an? Arif mənim ölür bu, nə 140-an? Heç kəs də ziyadınızı demir. Nədir bilinmir, hə, ki, elə Arif ölür. Böyle tık tık tırık tık böyle işarına kapını döydü. Hə, o işin açtılar kapını, bu girdi. Heç kimi bırakmırlar. Hə, mən dedim, ay yetim, böyle falan, beş mekan. Hə, ondan sonra məsələnin üstü açıldı. Məsələni artık bildirmək olmazsa doğrudan gələrlər buna neyse elə. İndi daha önce haq dünyadadır. Sındım bundan. Hə, mən biraz elə axmaq xəsiyyətim vardı. Sındım bundan. O sındım, bu sındım. Hı, sonra da gəldi musiqili siyahatda işləməyə, mənlə tərəf müqabil olmağa. Orada bir söhbət var idi. O söhbəti, bunu qızışdırdılar. Başa düşsən, sən deyən şey adam deyil daxı. Bunu qızışdırdılar, bu artıq əski söz danışdı. Artıq əski söz danışanda... Səhnədə, yoxsa məşqdə? Yox, yox, yox. Səhnə nədə, nədə? Məşqdə. Yox, yox, qırağda. Qırağda. Hə, ki, deməli, çox belə, çox xoşa gəlməz bir hadisə oldu. Hə, mən onda doğrudan da bundan incidim. Doğrudan da laps incidim, amma ona qədər danışdırmırdım. Hə, ki, heç üstündən 20 dəqiqə keçmədi. Heç. Gördü ki, mənə validonzat gətirdilər, tez şeridi, gəldi. Qabağımda diz çökdü. Dedi, bağışda. Məni öldürmüş, öyrətmişdilər. Ay Allah. Dedim, Arif, dur, get yine. Dur, get. Dur, get. Hə. Amma ölümü Zülfə xanım mənə o qədər pis təhsil elədi. O qədər mənə pis təhsil elədi. Mənim də ən ağır vaxtlarım idi. Ən ağır vaxtlarım idi yorğan döşəkdə. 2.5 saat bu qaldı həyətdə. Ondan sonra mənim elə bir ürəyimin başına od düşdü. Başladım o həddinə ziyar, elə bir günə belə, necə deyim siz, çoxsa, elə bir bütün ona qarşı olan hörmətim, izzətim, məhəbbətim, hamısı bərpa oldu. Başa düşürsünüz, belə çox məhəbbis tərsiyyədir. Yəni, aktyor, zənətkar belə bir şey oldu da, başa düşürsünüz. Mən yadıma gəlir ki, siz çıxdınız verilişə, mən televizorda baxırdım. Əsirdim, sən yadımda. Əsirdin ki, Arif can üstündədir. Nə bilim, mən çıxış elədiniz, Arif, köməyimə. Ay, baxdım belə, dedim, ay Afaq xanım. Vay, vay, sən vay, bilirdin. Yox, Allah haqqı, mən ilk dəfə bunu siz danışdınız.
İlk dəfə, bax bunu ilk dəfə burada danışıldı. Deməli rəhmətli təzə yerdə ilk dəfə danışır. Yəni mən axı hiss etdim ki, biz sizinlə səmimi olacağıq, bölüşəcəyik. Yəni aksiyonun da faciəsinə bax da balasını nə var orada 5 manat artıq pul gəlir, balasını dolandırmağın xatirinə başqasını göndərib toya, özü gedib o biri toya. Nə var orada 5 manat gəlir var. Arif Quliyev nə idi belə? Öz aramızda belə superstar geyimlər geyinirdi. Ya xarici gündə bu samolyotdan minib olsa, yox, uşağının xatirinə də. Bir parça çörəyi az çox olsun, az olmasın. Bir dəfə də deməli bu qaz 24 alıb. Zülfəqə, qaz 24 alıb gətirib insanlayıb teatrın qabağından. Hə. Bir də bu məşqdən çıxdı. Məşqdən çıxanda Yusif deməli, yəni salam meleykim bu əysə oturdu maşına. Oturdu maşına, indi kodlayır maşını. Qayıtdı dizi ki şeydi adıcə. Arif əlim, yadınızdan çıxmayayım ki. Ayın 31-də ya. Siz bizdə sizə indi bu ayın 31-də siz bizdə sizə. Qonaqlar gəlmiş. Gəl, canım, gəl. Gəlmişdən gəldik bura. Qoy ayaqqabımı sulan çıxalım, gəlin. Gəl, xatuladır bəs. Gəlir. Gəlinmi? Deyəcəm ki, çaşdı mən, bir də bir deyəcəm ki, kim yəsulları? Bu kənd məsələ deyəm, kənd yumurtası var. Deyəm, kənd yumurtası var, yaxşı. Çaşmışam. Bugün gəl, əyləş. Aparımla danışmışam. Elə mi? Bir nə danışmışam buna, bir nə bunun öz adını yedirtdim, buna başa düşmədim. Sən Allah. Valla. Bir iki zəng eləmişim, dedim, ay bala, yeri get özün məşğul oldu, özün məşğul oldu işindən. Gəl otur. Ayın 31-də saat 5-də bizdə sizə, yadınızdan çıxmasın. Hə, bu da qayıt dedi ki, oldu, o qabaqda da maşın deyə, Arif Rəhmətdin qaz 24 alınan, daldı da maşın deyə, xotladı zadı bir nəfərdə keçir maşından, deyir ki, Arif müəllim, salam, ayın 31-i saat 6-da bizdə siz, belə dedi, qayıt dedi ki, oldu, zəbrəcə, qıp bir dəyə qabaqdakı maşını, bir dəyə daldakı maşını desək, gözü ki, ayın 1-də saat 8-də süzdəyəm. Tamam tərsə, 31-də saat 5-də, ayın 1-də saat 8-də bir dəyə daldakı maşına, bir dəyə də qabaqdakı maşına, təzə alıb 24-də. Yaxşıya mənə gübirəm bunu, öyrət görürəm. Cəmaatlə salamlaşkın, ha, deyib də oturub. Vay, ayqabağı çatmamısa. Açıqadacam da yaxşı. Vay. Qaynanan dünyanı dağıtacaq sabah. Ha? Kim? Qaynanan dünyanı dağıtacaq sabah. Sən belə ayaqqabını çıxartmağa bir batıracaq, qoy otursun təkəldir, qoy otursun təyəmək. Bilmirəm axı, başım çıxmaz. Bəlkə, cəmaatla salamlaşdın. Salam mələküm. Ay, bu cəmaatı demirəm. Salam mələküm, xoş gördük, axşamınız xeyir. Nə deyim, bayaq verilişdən gəlirəm, canlı idi orada. Yazıq danışırdı nə qədər verilişdə, pütələyəşin gedib, elə mi? Danışmışam, oxumuşam canlı. Maşallah, o gün oxumağın sənə burdan dəhşət şey olub, o qədər xoşlar gəlir. Daha haradan, Amerikadan, akşi. Yalan deyir, va. Los Angeles. Aparacaqlar sənə, Los Angeles. Necə baxın, necə bəyəniblər sənə? Bir dənə oxuyaqda onda. Haa, oxuyaqsa sənə necə من ثانيات الوداع وجب الشكر علينا ما دعا الا هدا mənə keçdirdilər ona görə ərəb çox eləyəm. Hardan istəyirsən bax gözü cavab verir. Yamı qədrinizi bilmirsiniz. Oxu mənim bala oxu. Go çayımı içim. İç. Sonra oxuyorum. Stol üstündə də iğne atsan yerə düşməz. Bir şey olar. Bir dənə... Təbələ göndərib. Qaymaq, şor, süzmə, nehrə yağı. Canım sən, əllərinizə sağlıq. Bir nəfər eləyim verəcəm. Allah da Allah həmişə ruzu bərəkəndisi bol eləsin. Mən ölürəm kənd həyatı üçün. Valla, ölürəm də ölürəm kənd həyatı üçün. Nə oturmuşsun başın ortasında? 9 nəfər qaldı dostlar. Gözüm Bakıda çox. Bakıda Sovetsk uşağı. Nə olsun? Kesin ölürüm git de. Sen bes burada ne kazan kaynatırsın? Ben demedim ki ben ölürüm kent hayatı için. Ben o sözü dedim. Ben dedim gidiyorum da geldim. Vasif canı derim, giderim. Ama benim bir sağlamlığı, kentte gelebilirsen indiyorsan. İneğini sağasan, tesevvüle gel, seher tezden malı bırakasan. Sen gitmezsen inek de sağdıracağım. Mene? Bəli. Yok, sana evine sağın tutacağım. Hala 95-ci ildən günün bugününə qədər o cürə həkimləri çalışırlar mənə iniyi sağlığına bilmək. Sən başa düşmədin, mən səhv dedim, fikrimi izah edim. Qulluqçu yarışlar. Sən gecəcəm, mən qulluqçu tutacağım sənə, inək sağsın sənə. Mən indi xəyalə söz deyəcədim, sözüm yarımçıq qaldı. Mən yeganə bir yerdir ki, elçisi, mənə qulaq susan, Allah qulaq utandırır.
yegane yerdi ki toy, o səh toy səhnəsi. Ümumiyyətcə o abu hava orada qətiyyən zərrə qədər də tənbəllik eləmirəm. Bəs nə tənbəllik etsən toy olmayacaq. Amma məsələn mən yaşa ta ki məsələn Instagramda tənbəl. Ay bir iki saatdan sonra gəlir də. Baba bu TikTokda tənbəl, yox TikTokdan da gəlir axı tənbəllik eləyirəm. İndi xəyaliyə mən bir dənə xahiş edəcəm. Hə. Məni gecə gündüz bizdəsin türkün məsəli. Bizdəsin. Hə bizdəsin ki aktiv ol. Çatmışsın da. Xəyalənim biz xəyalinlə düz 20 ildir dostuq. Çox sağ olun. Allah. Sən mənə gəlmir. İlhamızın kimsi verdi. Arvadın dağ boydana kişisi oturup öyüsü, özü de Kubinka'dan da yersin. Mənə deyirəm, deyirəm dostluqda. Gece hanı, səhər gece gündüz arvadın yoldaşı mənim yezinəmdir da. Kimi? Yani şey, xəyalan yoldaşı. Yusuf indi bunu yezəsidir. Qatıqladı axı. Xəyaliyə de gece gündüz sənə xahiş elə mənə bizdə. Elə demədim. Ay, yaxşı bəsdə. Oturmuşdum, dostlarına. Dostlar oturmuşu demedi ki ya saat 4'te 5'te uzanıram yatmağa şey gəlir, falan kəs gəlir, falan kəs dayanır mənim gözümün qabağında. O da döndü dedi ha, mənim arvadım nə güzel gözün qabağında. Bunda var belə. İndi bir xəyal et, səndən xahiş edirəm 24 saatı gecə gündüz mənə bizdə. Yusuf bir adam demedi. Bəlkə mən yalan. Bəli dedim. Yenə də deyirəm biz deyəcəyik. Yox, Yusuf bir özüm. Yusuf deyirəm biz deyəcəyik. Ha, Yusuf deyir özüm biz deyəcəyik. Koymayacağım hayalini. O bir yere bizdesin. Bizde. Korkma. Çünkü ben TikTok'ta. Korkma bizde. TikTok'ta fəal olun. Ha, dostlar tıklayın. Ne olmuş ki? Tıkta. Ne oldu? Adam kimse koşuyor. Bu dəqiqə hayaliyle biz yarışırız. Sen ol. İndi bir dəqiqə yarışma gidiyor. İyi, hala başlamamışım. Başlayanda diyeceğim bir dəqiqə. Canım çok teşekkür ederim. Bu da indi açan kimi. Bu da sözler yazdılar. Nasper Hanım davet edelim. Benim gözümse. Bu da açan kimi. Nasperi bir daha sonan mahnısını okudu. Naza, öpürüz sonan, yani. Sonan, ha, sonan duman mahnı. Elvida diye o mahnının adı. Elvida de bilmem. Elvida. Sonan, ben de sonan aldım. Bak, hayalini ay Allah, nece güzel okudu. Nece güzel okudu. Sesleri alın. Sesini alın. Seni sesini alın. Baba bir sesini alın. Hı. Hayalə naqta səsizəm. Hə. Biz hələ qabaqdadır. Yoxsa yox, biz qabaqda da öyrək, hayalə qabaqdadır. Hayalə qabaqda. Mən hayalə qan eləyirəm. Mən başa düşürəm. Şiratılla. Bir dəfə şey. Bəs bayaq düzə. Bir dəfə gəlib Allah. O da bu günümdə sübh hədiyyə elədilər şiratı. Bir dəfə mənim atacaqlar. İndi şiratacaqlar. Şir neçə manatdır ki? Ha bilmirəm. Belə hamı şişirdi mən ondan bundan eşitdim. Yaxşı. Nə qədər? 600. 1000 manat. Yox, 600. Onun 60% TikTokundur. Yenə də də yəni. Doğru. Ondan da xeyir oldu. Manat onun. Donuşursun. Rüya, təşəkkür edirəm. Fariz Kod, təşəkkürlər. Çox sağ ol. Yox, sən niyə düşəmir? Yəni. Bıraxın, bıraxın. Milyard qazanırlar. Yox, TikToku deyir. Yox, TikToku deyirəm milyard qazanır. Cəmadı demirəm. Təsəvvür etsən 1000 manat orada yığasan ki, onu 600 dürüst sıraz aparır. Amma sən atanda səndən 600 dollar çıxır da, 1000 manat gedir səndən. Atanda sən hər şeyi atır. Mən atıram, onu bildi. Mən yox. Bir dənə atırək mənim bir şir. Ata bilirsən. Məndə şeydir. Məndə balası var bu qoyda. Məndə şirin balası var, ata bilərəm. Balası da var, balası da var. Bala ayıb yoxdur, Allah xeyir. Yox, uçum içində yazıq, tək xoş. Atarım, tuta bilməz yerə düşər. Xeyir, ay xeyir. Mən bu günləri ziyandayım. Atarım, çox tuta bilməz yerə düşər, ölər balaca. Sən atmışsın, çox sağ ol. Telefonla yarışmıram. Ondansa kartına vursunlar o pulu. Düz deyir da. Şirə 600. Malaleş vur bura, kim deyir onu? Halal olsun. Görsən nədir xeyir? Gel bura, köt bura. Tamaşaçın biri deyir ki, ondan sonra kartınızı, xəyali kartını qoysun, kart açsınlar da öyle bir dəfəli. Tüzdürdü onu. Yarısına gəl tuturlar. Vallahi. Xeyir oldu. Bu başqa şeydir. O başqa şeydir. Yaşqa şeydir. Yox, yox, nə başqa şeydir. Abi, 5. Bu biz burada bayı məsələn mən çalışıram səni vurmağa. Burada mən bir seçim balet edirəm. Kimə balet edirəm? Dursaq, 590 oldu 70 mənə. Mən bir seçim balet edirəm. Bir dənə qız var orada, xəyalə. Bir dənə qız. Anne fil ya, dəmən adam. Dəd dəd dəd.
O kim bu? Bir tane kız var. Majid. Öldürüp buradaydı. Majid, otele teşekkürümüzü bildirip bir daha. Çok sağ olsunlar. Bizden gelip yine de diyorsunuz ki balay, bəli balay orada olur. Gelip orada balayda keçirebilirsiniz. Quba rayonu. Balayda olur, balar. Kazıma kəndində, təbiətin qorunda yerləşir. Quba, Majid Otel, ailə müsait mərkəzi olmaqla yanaşı yüksək səviyyədə sanator hekimdə fəaliyyət göstərir. Duz otağı, mineral su vannaları, fizioterapiya, masaj, zəliklə müalicə, azon terapiya kimi tibbi xidmətlərdən yararlanmaq mümkündür. Həm dincəlirsiniz, həm yiyib içirsiniz, həm təbiətin qoyununda. Azona terapiya ən... Adam başı 40... 7 manat 50 manat. 47 manat, heç neçəyə. Adam başı. Telefonu yazın, bəli. Çox Allah deyiş neçəyədir. Nə gözəl. Otaqları necədir? Super, 5 ulduz. Ayrıca otaqlar, bütün şərait, hər şey, hamamı içində gözəl. Sonra kimi gətirirəm. Mərkəzi həm burada demək istirahət edirsiniz, həm də müalicə olursunuz. Sən nə gözəlsən, sən unutcan. Sən o gözəlliyi unutma, unutma. Ürəyim sən mənim. Unutma. Can, xoş gəlmişsən. Mən asarım, narahat nə qəşəng qadın. Doğru. Marka, sən həmişə... Sən boşlayırsan axı, marka. Gələ boş. Niyə durmasan var? Adı deyə bəri, bəs. Bu bəs. Ağam durar. Bəs. Dur, hatırlam. Oy. O taşağı da bu yanağa gəlmir, o taşağı da. O taşağı da əlimdən bir daha. A, sən bunun işin yoxdur. Ağız. Virikim var. Ağız, bütün bəsdir. Aaa. Necə sən canım? Məlçeliyimiz öz yerində ama. Ay, ay, zarafat eləm. Eləmə, düşməliyim. Ama maşını vurdumuşdu. Birinci bələdim işte. Özümüzün orada işimiz var idi, biz danışırdıq. Allah mən demədim. Sonra hardan sızdı, pənah dedi, neylədi, satdı bizi. Heç nə, aramız dəydi o vaxtdan. Dedi ki, bir dağın almırsan, adamın yanında baş kəsən. İnanacaqları. Necəsin, müəllim? Uddu. Uddu da, maşın aldı da. Maşallah. Necə sən bizim elə bir adına çəkdi? Maşallah. Nə gözəl, o maşın şorda hə. Şeyli satmışsın, deyil. Yoğur, ona. Maşallah. Yoğur, sən yerini. Yoğur. Ay baba, qəşək oturdu. Xəyalənin maşın yanında oturdu. Mənə bax. Salat var, qəşək, ev salatı, yana bu. Yemiş ye. Yemişsiniz, demədim sənə acıya. Xəzərdə yedik. Demədim sənə acıya. Yiyəcəm canına, rahat olma həyatım. Bax, kənd şeylər, nədir bu? Nehrə yağı. Qatıl, nehrə yağı. Qaymaq. Hamısı şeydən gəlib, qəmələdən. Evdə hazırlayıblar ha. Ev süzməsi, ev şoru, təndir çörəyi, qurma və əsfətəyə. Yəmə əsfətəyə gəlir. Qızlar faslıyor. Hə, ki, qoruma gəlməsin. Gəlsin, ooo, gəlsin, elə şey var. Bəli. Allah qoysa, inşallah. Can. Ölürəm, bu qoysun, hə. Heç bir verilişdə belə şey yoxdur, başlıq. O topduğun yerdə. Hə, yaxşı, başlıq. Elə istəyirəm, mənim üstümə, valla xoş, ehtiyacım var, ya, fəq, üstümə qışqırsınlar. Sən oğlan, sən. Çox qudurmuşam, elə. Belə qazımı alan lazımdır. Ağız mən alaram sənin qazını. Otur, sənin qazını alın bu dəqiqə. Qaz almaq işi ilə mənim aram yoxdur. Yox, qaz almağı mən bacarmıram.
Tembol de mənə qaz olmaz. O da qaz tutur məni. Nə oldu? Çal, utdu məşinə. Ay, utdu, xəyali utdu. Yalan deyil. Yoxşu. Nə? Xəyaləm, nə təm olur ki, dursan orada, necə olur? Nə qeyir, hara qədər? Xəyaləm, iki nəfər yaşır, dəstək olur. Yox, ax, nə vaxta qədər? Sənə qurğun qapım açır. Dəqiqə verir, 3 dəqiqə ərzində. 3 dəqiqə ərzində, çox hədiyat salam. Oqdan. Atsaydım mən bu durdum, atmadım. Gedim düşər yerə. O da dostum da olmur axı. Ha da olmur. Ya ona gərək bala atmışam. Olmur axı. Kəsim tez gəlmədi. Şəhərdə günləri məndə nə isə belə-belə eqayiz hiss oyanı belə bir. Necə qayıtdı? Nəsə başqadım özüm çox istəmirəm. Bu qəribə bir hadisə. Ola bilərmi? Şir bu gələdim. Bunlar dostlarım. Ay dostlarım. Moskva. Sankt-Peterburg. Gəldim, mən gəldim. Almanya. Ayaqqabı ilə bütün ayaqqabılarımı alacaq. Yaxın dostlarım. Ayaqqabı ilə gəldim. Xahiş edirəm. Ayaqqabı çıxartdım. Bunlar səhərdən şir-şir deyirlər. Heç bir də şir almır. Çox xahiş edirəm dostunuza, bacınıza. Şir Afaqa şir göndərin. Görək necə olacaq. Hə, o şir hara gedəcək? Sənə gələcəm. Allah Allah dostu göndərsin, atsam. Yo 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 yo, özünə gedir. Yox, mən gəlsəm mən də ona verəcəm də. Sən şir götürəsən. Onu sonra mənə verəsən. Allah haqqı. Bax bu bərəkət haqqı. Bax bərəkət haqqı. İçində də kartoşka o da bərəkətdir bax. Allah haqqı. Nə mən neyim lazım? Mən keçməyəm. Mən atsınlar mən verəcəm. Yazsınlar ki, Afaq xanım atmışam, qurbandır. Ona deməkdir. Şirimizə sahib çıxmaq olar. Adam pişiyi də ağaca çıxardarsınız. Adamın şirin aram, et durmaşdır. Bak gördüz öptüm. Afaq xanım da sürüyor. Sevirlər də qızı. Əlbəttə, qız Karalevadır da. Qız gözəldir də. Hə, xatun. Qız Karalevadır da deyirəm. Ona qurban olum mən. Allah eləməsin. Yavaş. Ağ yağış olur. Qeyrət simvol olan Afaq xanımın əllərindən öpürəm. Ay canım mənim, mən də sənin gözlərindən öpürəm. Öp bir şir atın xanıma. Bu günləri səhər durdum, bilirdim ki işim çoxdur. Əhməd mənimdə biraz nasazdır, çox xahiş edin, dua edin ona. Yaxşıdır, maşallah, Allah yaxşı edin. Amin. Səhər düşünürsəm, çox sağ olun. Bir sınıflar oyunu, nə bilim, yoğurdun, zadı, hamısını düzəltmişəm. Gəldim, ustam, mənim 15 ildir dəmir adında ustam var, türkdür. 15 ildən yuxarıdır. Mənim bu 14 dərdi tükümə ancaq o sahibliyə eləyə bilir. Yetisi bu yanda, yetisi bu yanda. Dəmir usta mənim saçımı düzəltdi və Nərmin xanım da makyajım edə. Sonra mənə oyatdılar, belə tez durdum, kreslə gözümü açdım, bax, Semralımın tək canı üçün. Daşını dedim ki, Rafa xan, biz qutardıq. Bax, elə beləcə getdim də, canım o qədər yorğundur. Bugün həştə çörək də yeməmişəm, inanırsınız siz, bugün çörək yeməmişəm, gəldim ancaq burada yoğurt yedim. Meyvə də oluyor. Yox, istəmirəm. Mən meyvə yiyən Afaq, ay Elgiz, yiyə bilmirəm o şey meyvə. Niyə? Nə bilim, bilmirəm. Yiyə bilmirəm. Vasifiyyə və xoşlanırsınız. Yox, gilə meyvə yiyirəm. Amma bax, belə apelsin, belə banan ümumiyyətlə dadını bilmirəm. Sən niyə zövq qalırsan mənim? Cici mama. Nə olar, qurban olaraq biz uzaq. Nə ayrılır? Tam adam gəlirsin. Allah dərd qismət eləməsin. Amin. Heç kimə dərd qismət eləməsin, Quran haqqı. Hamımız belə mehriban olaq. Heç kəs heç kəsin xətrinə dəyməsin. Çünki heç kəsin çörəyi, heç kəs çox nadir adamlardan da, ya da o adamın çörəyi deyilik, siz yiyirsiniz, o Allah gətirir. Allahın verdiyi çörəkdir. Bir də mən getdim, maaş aldım, çıxdım, dedi ki, şeydir, Afa xanım, bir çox sağ ol deyiləndə müdürədə belə. Baxdım buna, dedim, sənə mən niyə çox sağ ol deyirəm, bunu mən vaxtında qazanmışam. Özə o, nədə o, sulu o şeylərdə, profesionallarda yata-yata sıxıb altımıza sərib yerə, o kömürlü otellərin, otel deyib, qəssinsaların o zadında istilik bıraxan, o dəmir peşlər vardı, dəmir onlarda. Nə deyirəm ona, onu Allahın, dedim, o ruhsudur. Allahın ruhsunu yeyin. Allah həmişə ruhsunuzu bol eləsin, amma bir-birimizin qədrini bilək, bir-birimizə hörmətlə yanaşaq, bir-birimizin qayğısına qalaq. Demirəm ki, kimsə kiminsə qayğısına qalanda o adamı artıq o problemdən qutarır. Yox, problemdən Allah qutarsın, problem verməsin və problemi də Allah qutarsın. Amma mehriban bir parça dil var, bir parça dil. O çox böyük. Bax, indi mən sizə dedim ki, mənə şir göndərin. Hamı şir göndərəcək, bunların acığına. Onların şir göndərin. Gözəl.
Mən xahiş edirəm, mənə bir dənə zebr göndərin də nə olur. Zebr nə? Yoxdur zebr. Görüşdə nə deyir? Görüşdə nə deyir? Gözü yox bir qaşqalda. Mirzağ Əliyev. Yox bir qaşqalda. Kimi? Dostlar, tıklayın. Bu süsüdür. Ay dostlar, tıklayın, tıklayın. Və 231 min insan, 231 min insan bizim bu söhbətlərimizi çox bəyənir. 231 min insan bəyənir. Ha, ha. Gördün mü? İzləyici sayı şok olur. Yox, izləyicimiz də maşallah 3 min bu dəqiqə. 96 min də burada. 3 min? 3 min insan bizi izləyir canlı. Hal-hazırda. YouTube'dan. 237 min insan, 239 olacaq, artıq oldu. Artıq 240 min. Nə? Harda? 240 min insan bizim bəyənir, like eləyir bu söhbətləri. Yəni, sənə salam. Bu nətər üstündə istəyir 240 min bəyənir, bu nətər olan şeydir. O gəlir, gedir də, davam. 100 mindən məndə bəyənir. Yox, 3 min baxır, 240 min bəyənir. 20 min mən yazdım. Bu nətər başa düşəyir? 3 min, hayca. Yox, burada yazdım, hamısı. Mənim telefonuma girin, bax. Demək necədir, TikTok necədir? Birdən-birə, bir də görsən ki, 20 min insan, 30 min insan. Girir. Bir müddət baxır, like eləyir, çıxır. Hə, bir şey olur, güzel olur. O like-lar burada yazılır. Demək, çox hoş gəlir. Hə, davamlı baxan, əvvəldən axıra kim baxır, 3 min insan, əvvəldən axıra kim oturur davamlı. Onların... Mənə geri öyrədər sizə bu. Valla bilmirəm. Hələ bir sən öyrənərsən. Allah, yox, Quran oxu bilmirəm, başa düşürəm. Salam, sağ ol. Bir də 2-3 dənə Bəşir Məmşi iqra ikrib, iqra. Şarik vurursa, can 2-3 dənə. Onlardan başqa işlə bilmirəm. Sən zarafat edirsən. Çox təşəkkür edirəm, hamımız tıqladır. Harcıma bağır o, var, maşın sürməyə öyrədə bilmədə. Yaxşar mı oraya maşın? Harcıma bağır, milyon eləyəm. Quran haqqı. Fasir, mən dedim tamaşaçılarımıza. Bu dəqiqə. Biz 100 min olduq. Gəlin Elgizi keçək. Hə? Gəlin Elgizi keçək. Elgizdən qabaq yarım milyon olaq. Ekranı tıklayırıq dayanmadan. 103 min artı izləyir. Mənə də göndərin. Ay, saçmışaq. Hə, tıklayın dostlar. Tıklayın. Görsən xəyalə nə deyir? Ay, bizim mənim əzizlərim. Hayal aç. Sizə bir nəfər zebrə göndərin, ağdamlı zebrə adamı. Çox sağ ol. Sevam, təşəkkür edirəm. Ay sevam. Zebrə göndərdim. Can görsün nə gözəl qonaqlar. Görsünüz nə gözəl qonaqlar gətirmişəm sizə. Hamısını da çox istəyirsiniz, çox sevirsiniz. Gəl oynayaqda, sən mən oynayaq. Başa sal məni görəndə. Gəlin, Afan xanım gəldi. Ondan sonra Afan xanım gəldi. Can, indi mən bir də Zülfiyəni udum sonra sən. Vasif bəy gəldi. Bunu da qonaqda gəlin yoldadır. Vasif, bax. Mən doğru. Xatun dəvət edib, bir sürpriz qonaqdır. Uşaqlar, bax, Vasif bəy. Sürpriz qonaq var. Hə, sürpriz qonaq yoldadır deyir. Yoldadır, gəlir. Hə. Ey, yox. 6-5 aydır, sən məndən xəbər verir. Başladı. 6-5 aydır, sən məndən xəbər verir. Şöyə, başlayıram oxumağa. Kölgəm qədər yaxınsan ancaq tuta bilmirəm Unut demək nasındır mən onu da bilmirəm Ayrılığın heylədi könlümü dağ-dağ gülüm Qış kimi düşüncəli Yaz kimi oynar gülüm Kölgəm qədər yaxınsan ancaq tuta bilmirəm Unut demək asandır mən onu da bilmirəm La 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 Orada adam çox sürə belə olanda Gəşək, gəşək Vallahi bak görək Lay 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 lay
Kabulü kabul edin. Böyle olur musun? Mahnılar var idi hatun. Gani Elman. Ben dinlemeyi siz nece eziyet çekirsiniz. Vallahi canım size kurban olun. Sen zenginlerin için. Allah size can sağlığı versin. Yani o vakti mahnılar. Benim yüreğimde ümumiyyətlə bütün bu ölen bestekarlar hamısı belə çok heyfslenir. Emin Sabitoğlu'sudur mesela. Oktay Kazımlısıdır. Başa düşsən. Elə yani benim bu son dövrlerde ama ben Tahir Ekber kadar yandıran olmadı. Allah rahmet eylesin. Allah ona gani gani rahmet eylesin. O kişinin ben hayatı ne neyse Allah koysa deyirəm ki Allah mənə imkan yaratsın. Amin. O kişi için ben neyse eliyim. Hatta siz təsəvvür edin ki ailesinin ürəyincə olmayan da bir yerde bastırıldı o. Hatta qəbirsanlıq da ona çok görüldü. Valla. Allah sübhanahu. Yazılmış mahnıları, verilmiş müğənnilərinə. Abırlı insan, abırlı insan başka şeydir. Verilmiş, getirip pulunu vermemişler. Allah Allah. Neyle bizden? Pulunu vermemişler. Pulunu vermemişler. Tahir Ekber çok iyi, çok iyi. Vicdansızdır. Onun mahnılarını bütün dünya okudu, bütün dünya okudu. Ha, ha. Çok güzel. Elə mahnılar var ki, siz bilmiyor musunuz? Müəllifi olduğunu cəmaatlıq haberi yoktur. Zəhləm gedirdi haksızlıqdan da. Kimisi hakkını yiyəsən. Allah rəhmət eləsin. Yaxşı adam idi, yaxşı bəstəkar idi. Uzun ömür versin. Amin. Vallahi siz çok büyük şəxsiz, büyük, değerli insansız. Ah, uşaqların mükafatı çıkmadı aksiyonların. Hele o aksiyonlara karşı olan. Desmina teşekkürümüzü bildirir. Desmina çok sağ ol. İş adamları burada müraciət edir. Mən sizə demək istəyirəm, iş adamları, salon sahibləri var. İstəyirlər gəlsinlər, bizlə burada görüşsünlər. Problem yoxdur. Bizdə burada iştirak etmək istəyənlər bizə müraciət edir. Bu gözəl məclisə siz də qoşula bilərsiniz. Burada sərhəd qoymuruq. Qapımız da üz-üzə açıqdır. Bəli. Gəlmək istəyənlər, iştirak etmək istəyənlər nömrənidir. Əvvəl yazırdınız o. Niyə yazmırsınız indi? Var yenə. 055 826 05 41 055 826 05 41 yazırsınız burada gəlir. Hə Elgiz bəy siz Əkbərin qardaşınız yox can yox sadəcə yox yox bizim heç bir qohumumuz yoxdur. Kiminə? Elmir Əkbər deyirlər qohumsuz deyirəm yox. Kəlbəcərdən Nasbər xanımı gözləyirik. Canlı əfsanəmiz var. Tamaşaçılar yazırlar ki xatun parodiya edəcək bugün kimisə. Çok sağ ol. Göstereyim. Konaklar göstereyim. Hoş geldin. Bilirsen de. Hatun. Ay can. Sen parodi edeceksen bugün yazın hamı ki Hatun kalın parodi edeceği büyüğümüzü. Ben yok. Niye? Niye? Ne istiyorsan? Entike sen 2 kilo peynir vereceğim. Yaxşı. Ha, qabaya peyniri. Gözü bu parodi ya. Ağır ki parodiyanı kıymet veren tam oldu. Hem bir kilo peynirle. En yakışı bir yarın bankada motal, o iyili motallar. Sana geçen yağlı peynir vereceğim. Ne kadardı? Like'ın. Bizde artık 400 bine yakın. Yalan dürüm. Dostlar niye bizi zayıfladı? 120. Like edin dostlar, like edin. Xəyali xanım bizi deyir, keçmək istəyir. Mən demişəm ki, bugün yarım milyon yaxın bizim like'ımız olsun. Bəxt düzüyünü yenidən çəkilsin, xahiş edirik. Kimlər? Hansı aksiyonlarını? Ayazda. Kimiyle sizə qurban. Hamısı yaşlaşdı, ölən öldü, neçəsi öldü, dünyasını dəyişdi. O filmdən kim öldü, kimləri öldü? Arif, Arif müəllim, Ramiz Əsir. Səməd oğlu, Ramiz Ramiz Əziz bəyli, Rəngiz Rəhim bəyli, Rəngiz Rəhim bəyli. Zəng qaynadı. Onda zülkərə şey eləməyəm də. Onda gələ zəngə qarşı atılmayasın. Aha, onda onda sen ne diyorsun? Ben koydum. Pardon koş. Abi kedi kaymak diyor, temiz kent. Ama temiz daha iyi gelir. Ha, tertemiz. Gel abi bir daha hoşla. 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 Bir daha hoşla, hoşla, hoşla. Hoşla. Hoşla oran. Hoşla oran. Şeyle bunu. Parodiyle koy görmü yazacaklar bana ki kim eləyir. Şey eləyir de. Neyi? Kim mi? Kim istemez. Mənə bak, dünya boyda. Ya keçirin, yok, hadi yok. Hala o şekilde. Dünya boyda benim sənətim. Çok yarışma başladı. Elə də xatın, xahiş edin. Yarışma başladı. Xatın. Yığışmışıq bugünmüşəm. Qalma başlıyor bu. Mahnı deyib yanlı gedək səs. Yığışmışıq bugünmüşəm. Ne atsınlar? Dəstək olsun. Dəstək olun. Dəstək olun. Ne atsınlar? Ne sonra ne desinler? Dostlar, demək veriliş... Dostlar, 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 dostlar. Orada bir kız var, o belirli pozisyonlu. Deməli, bu toy əhvalatlarından bir qəribə bir şey danışım size.
Günlərin bir günündə bunu Elşad Qarayev danışıb mənə. Qaynamız çəkiləndə o da çəkilirdi. O da çəkilirdi. Nə isə deyir ki, apaxam getmişəm deyir toya. Toyun deyir, şirin yerində deyir, oğlanın atası gəldi ki, bəs qız evi bizi ilə nə isə belə. Nə isə indi burada olacaq. Bəs mən nə edeyim? Deyir ki, bəs qutarsan sən toyu qutar. Deyir, əkşi, mənim bəy tərifim var, mənim mən gözümü ona tikmişəm, bu qədər muzikant gəlib onu gör. Deyir, yo, tez qutar, nə edirsənsə elə tez belə hopdum. Ki, bu dicidar nə edeyim ayaq axam, nə qoy, tez işarəlimi çalın bəy tərifini. Nə, dedim ki, şeydir. Uzaqdan bilir gəlir, kin qaçı qoxur. Bizə xələt versin, bəyin var yox. Atəşan anam bir dava şişirdə sən dəzəvlə. Bir dəfə də kim xatın kim zəng eldi buna ki, ay Elşad, bəlkə qız oxuyanın olar, bəs qız oxuyan bizi podvazim xəstədir. Deyim gedin Kürdəmirə, filan küçəyə çıxın, oradan dönün kini, orada bir dənə qapı var, yaşıl qapı. Dönün oradadır, adı da anasının nə deyir, adı da nə kimsə onu şeylə. Bunlar da gedirlər Kürdəmirə, yazırlar, yoldan qayıdırlar səndə, qayıdın Kürdəmirə, o küçəyə tapırlar, oraya ilə gedirlər, sonra dönür, deyir adı da budur. Burada öncə daha yaşıl qapı da budur. Dönürlər, bir dənə qoca arva çıxır, deyir ki, xala salam, deyir bəs bizi Elşad göndərib də. Şeydir, filan kəsi toya aparmalıyıq, bizə qız oxuyan lazım. Gələ yerə soxmayım onu, yazıqdır. Adı mənəm, o, anasıyam mən onu. Kim ömüşkən? Elşadın zarafatları, misin? 422 min like'ımız var, 400 yarım milyon arkam. Bravo. Ay, ay, Basim, şir istiyorsan özün için. Danışan mən, güldürən mən, məclisi saxlayan mən. Bunlar oturlar burada tıklayırlar. Mən gedirəm evə. Özünüzü apara bilmirsiniz. Özünüzü apara bilmirsiniz. Parodiyi o tamaşaçıdan yazsın, mən kim eləyirsən. Sıra sən çalarsan, mən çalarım. Parodiyi eləmirəm ki. Tərgizmişəm mən. Şah yazsın, parodiyi öz istedadını göstərdim. Hamı söydürmək istəmirəm özünü. Sizi çox sevirik, hamı sizə yazır. Sağ olun, çox sağ olsun. Kubi qazarıcı olur. Nərgiz deyir, apaq hanıma salam deyin. Kim? Sizi siz nə qədər çox sevirəm. Hamı, hamı, doğrudan da. Quran çox sağ olun. Keçən əvə Elgiz qoşulmuşdu evlə. Mən sizə baxırdım. Afaxam, hamı gözəl, yəni tüm gibi gözəl şeylər göndərmiş. Bayaq bu ne hamımızı, ud. Kim udur? Xəyalət. Vasif deyir ki, udmaq istəmirəm, prosto izləyici sayarsın, vəsə. Hə, sizə deyirəm axı. Mənim çox mənə suallar belə, afaxam, siz saçınızı daramaq, makiyaj belə. Mən həmişə deyirəm ki, əzizlərim, mənim saçımı artıq 15 ildən yuxarıdır ki, dəmir. Dəmir bəy darıyır, türkdə 15 ildən yuxarıdır və makiyajımı da, bugünkü makiyajımı Nərmin xanım eləyibdir. Möhtəşəm. Arkidey, deməli, zaten salonun. Zaten möhtəşəmsiz. Bəli, Ağçiçəyimin aşağı küçəsindədir. Hədiyələrim var da, və onlara təşəkkür edirəm. Lamiyə xanımla da, Elana xanım mənim. Bir yazım ki, məni canlıya qoşun da, mahnı oxumaq istəyirəm sizin üçün, nə olar? Qoşun da göndər, göndər görək. Əl olar. Hə, qəbul eləyək səni. Baxaq, görək, oxursan. Bizdə sənə qurban olum. Bizdə oxuyan ağzı, sən də paraxotla gəl. Qadın oxusun bəlkə bizim üçün nəsə bir şey. Xadın oxusun da, xadın da. Az qaldı ya, yarım milyon az qaldı. Deyin ki, Nərgizi ölür səndən ötürəm. Ay, mən də ölürəm Nərgizdən. Budur gəldi bahar fəsli, budur gəldi bahar fəsli. Çılıqdır lalə nərgiz, çılıqdır bala nərgiz. Nərgiz Ağız sütlü dodaq qayma, ağız sütlü dodaq qayma. Dinim atıb mala nərgiz, dinim atıb mala nərgiz. Ay nərgiz, can nərgiz. Ay Nərgiz, can Elgiz, ay Elgiz, can Elgiz, ay necə gözəl mahnı. Bir dəqiqə, bir dəqiqə çıxartmaq, bir dəqiqə qapırsa. Bura ne, bura ne, bura ne, bura ne. Hə,
Bak gör 5 dakika sözü bak mahnı da. Neyse elə onunla. Hay Allah kimsə yazır ki kaş mən də quş olardım gəlib uçub sizin yanınızda olardım. Can quşaq Kanada olmaq lazım deyil. Müraciət edin. Kasıblar bizə yazıb adı kasıblar da özə hədiyyə göndərir. Sən kasıb canlı quş kəsərsən. Ay elə kasıbdır da kişi. Yo yo telefon kasıba qurban olum. Sən nə danışırsan? Hər şər mənə şər atmışdılar. Allah o şər atanlara lənət eləsin. Amin. Amin. Min lənət. Mən demişdim ki, mən güya demişəm ki, o bizim o igid əskərlərimiz kasıb ailəsində böyümür. Böyümür? Güya mən demişəm ki, o vuruşan əskərlərimiz onlara qurban olum mən. O şəhidlərimiz kasıb uşaqları deyil. Sürfiyyə, bəlkə mən həyatda belə yandırmamışdı məni. Ona görə nə də ki, indiyənə qədər mən bu belə qara qarqış zat bilmək, amma o adamı ürəkdən dedim ki, Allah sənə lənət eləsin. Amin. Mən dedim ki, indiki belədir, demişəm axı sizə səmə, dedim ki, qızlarınızın üstündə nəzarət eləyin, aça bilmirəm, millətimsiz. Dedim, qızlarınızın üstündə nəzarət eləyin, 11 yaşında, 14 yaşında, 16 yaşında qızlarınızı buraxmayın bu şəhərin düzünə. Düzdür, 14 yaşında kızı 51 yaşında kişidən mən doğuzdurmuşam, mən göndərmişəm, kız orada da ölüb. Xahiş eləyiblər məndən, çox sağ olsun bizim doğma evinin baş həkimi. İndi istəmirəm adını çəkmək. Morfidən kız öldü, peritazirovkadan öldü. Mən onu dedim ki, elə bir ailə, elə bir yerlərdə, Novostroykanı, Zirzəmizə filan beş məkanda, bilmirsiniz Novostroykan zirzəmsi olmuş? Mən haranın adını çəkmişəm, bilirsiniz? Bilmirsiniz axı. Mən abırıma qısıldım demədim. Amma siz mənə nələr eləmədiniz? Siz mənə qurban olum, elə bilməyin, amma mən bunu hamıya şamil eləm. O alçaqlar. Çörəyim yoxdur, çörəyim yoxdur, çörəyim yoxdur. Wi-Fi-ya çörəyi var, internetə çörəyi var, telefona çörəyi var, pulu var. Digər günə ki, çörəyim yoxdur deyənlər. O yalan deyənlər olar. Heç çörəyə olmayanlar, heç onlar danışmır yaxşı. Danışmırlar. Kasıb danışmırlar. Kasıbdır, amma deyir ki, sizə gül göndərəm. Ayır qız mənim, kasıbdır, nə olar? Siz Allah bağışlayır. Çünki o hadisə mənim yadıma düşəndə, mənim bütün təlatümə gəlirəm. Çünki o qədər, axırda dedim ki, mən sizi tapşırıram Allaha da. O da kimə afaqı öyrəşməmişəm. Mən həmişə belə, tamaşaçı tərəfində, o içində böyüyən sənətkarımda. Axı mən duram ayağa, efirdə, əvvəla ki, hansı vicdansızın qızı vicdansız o sözü deyər. İkinciyə qalan yerdə də ki, öz aramızda, bu axı deməli söz də deyil. Kim başı xarabda bu söz desin? Mənim əskərim kasıb ailəsində böyüməyib. Ergis, belə söz olar? Mümkün deyil. Demişəm, mənim əskərim o evdən çıxa bilmək. Yəni, mənim əskərim biç doğulmaz. Mənim əskərim 51 yaşda kişi ilə 14 yaşında qızın izdivacından ola bilməz. Bəli, bəli. Siz ömrü boyu kasıbların yanında olmuşsunuz. Kim də sizin haqqınızı qoyub, nə haqqınızı var belə yazıbsa, heç nə, Allah onu islah eləsin. Amin, amin. Çünki siz sözünü, dediyi fikri kontekstdən çıxardıb, yalandan onu kontekstdən çıxardıb, xalqın gözündən salıb, xalqın gözündə onu pis təqdim edirsə, Allah bilsin onun üçün. Biz yazıq, biz əziyyət çəkirik. Xalqımıza Allaha and olsun deyirəm. Yenə də özümün qəhrəman obrazını yaratmaq istəmirəm. O qədər əziyyətlidir bizə işimiz insanlarla çalışmaq, adi insanlarla çalışmaq, hələ bir ailədən gələn, hələ bir xasiyyətin xarakteri yiyəsidir. Bilirsiniz nə qədər çətindir, onların problemi, nizam, intizamı qorumaq verilişdə, ondan sonra verilişdən sonra onların şikayətlərlə bağlı araşdırma aparmaq, onlar o qapı sənin, bu qapı mənim, o adam sənin, bu adam mənim. Düşürük, bilirsiniz nə qədər əziyyət çəkirik ki, xalq görsün ki, bu adam gəldi, ağladı, gözün yaşını tökdü, bunun bir nəticəsi oldu. Elə deyir ki, gəldim, elə veriliş, hə, salam əleyküm, çıxdım, dərdimi danışdım, ağladım, sağ ol. Olmur elə, olmur elə. Əlbəttə, ömründə bu bərəkət, mən demirəm, mənim üçün şükür Allah, mən Allahımdan o qədər razıyam, xalqımdan o qədər razıyam, millətimdən o qədər razıyam. Hərdən oturub ağlayıram. Heç kimə çəkirəm, gedirəm, oturam, oturam, yenə mən ağlamaq tutacaq, ay, təzliqim o dəqiqə qalxır. Deyirəm, ay Allah, bu qədər istəyib, bu qədər yanı ki, hərdən oturam ki, mən layiqam. Bu qədər hörmət, bu qədər diqqət, bu qədər bu cəmaatdan mən özümə qarşı o sevgini görürəm, sonra o sürü fikirləşəm, deyirəm, hə, bu xalqa hələ azdır mən xidmət, hələ mən hələ heç dönəməmişəm, daha da həvəslənirəm, daha da deyirəm ki, yox, o gələn qapımızı kim açacaqsa, yaxşı olsun onun üçün.
Gözü yaşlı, gözün yaşı qurusun. Çörəyi olmayanın çörəyi olsun. Şikayəti olub, əziyyət çəkənin şikayəti təmin olunsun. Vallahi. Budur da bizim işimiz budur. Aktrisalar da Afaq xanım ictimai xadimdir eyni zamanda. Onun hər sözü əlbəttə ki bizim hamımız üçün məsələn çox böyük önəm daşıyır. Bizdə elə adam var ki onun sözünü önəmə almazlar. Nə qədər danışır, danışsın. Kimə lazımdır, kimdir? Amma elə insanlar var ki bunların sözü xalq tərəfindən o qədər diqqətlə izlənilir. Məsəl üçün onun fikirləri çox maraqlıdır. Afaq xanım oxşarı gələcək, hə. Bu nə bu? Yazıq, yazıq. Yetim əcdaddan gəlmişsən. Dostlar, çox təşəkkür edirəm. Bizim əziz dinləyicilərimiz, daha doğrusu tamaşaçılar, bizi seyredən insanlar. Yarım milyon 28 min bizə demək bəyənmə gəldi. Yarım milyonu keçdi. Xəyalə, yarım milyonu keçdi. Mübarəksən. Maşallah, maşallah. Təşəkkür edirəm sizə, var olasınız. Minnətdaram, həqiqətən də bizim burada olan söhbətləri ki, siz bəyənirsiniz, dəyər verirsiniz. Bu sizin əlbəttə ki, dəyərinizdir. Nə xoşdur bizə ki, sizin burada olan vaxtınızı biz səmərəli etdik. Darxan insanlar, bax, telefon vasitəsilə qoşur. Elə bil ki, siz də bizim yanımızdasınız. Elə bil, siz də bizlə bir yerdə oturmuşsunuz, stolun başında. Bəli, bəli. Valla, mən elə qəbul edirəm. Əlacım olsa, hamınızı dəvət edirəm. Amma hər halda söhbət çiyələyi götürüb basıb bağrına. Allah sən saxla. Vallah. Qəbələyə öz təşəkkürü bildir. Onlar göndərdilər. Qəbələlərə Qəbələdən şey Qəbələlərə kənd təsərrüfatı məhsulu. Kənd təsərrüfatı mallarına görə. Məclisin o biri başına baxın. Kənd təsərrüfatı mallarına görə. Arda çizmə yiyir şey bu. Kənd təsərrüfatı mallarına görə burdan Qəbələ. Yaxşı da artist olmadı, çörəyimizi əlimizdən alardı, Quranın adından da olsun. Təşəkkürü bildir də, nə oldu? Mən təşəkkür bildirirəm. Qız yeməyi qoydu ağzına, Qəbələ sözündə darxasın deyə bilmədi. Demək, Qəbələdə olan ailəyə təşəkkürü bildirirəm ki, bu qaymağı, bu gözəl nehrə qatlısı nədir o yağı, ondan sonra şoru bizim üçün göndərdilər. Çox sağ olun, əllərinizə sağ olun. Sevə-sevə, Allah sizə ömür versin. Canınız sağ olsun, çox sağ olun. Bax, Afaq xanım da gözəl sözlər deyilində. Ruhusu bərəkətiniz bol olsun. Əlbəttə, əmələ gəlir Rəsul. Şey, nə qaymaqlıqlardı, ay Elgiz, qaymağı işlıqlardı. Sən də zülfiyyə, düdün zülfiyyə ilə aparsın. Güya mənə verəcəkdilər. Vay, vay. Bizim gözü çəpləşdi. Bu içində nə var idi? Ay, bu içində nə var idi? Ay, yalan deyil. Qaymaq da, otur. Cəmatı xətirdə, 9 eləmə, otur. 9 eləmə, sən də orda. Dedin ana kız elçili filmi değil. Hadi elçili filmi de güzel, eli güzel kaymak yapıyor. Cici mama diyersen diye. He. doğrudan Barış nice de şey. Barış ameliyat olup, böyle kerpiçler düzdürüp karnı. Niye? Filmden böyle ne bileyim, ameliyat elətdirir. Şimdi görək yeni görünüşdən gələcək. Səkinə xanım ameliyat eləyib onu, görək necə olacaq. Kimi? Barış gəlir bura. Yox. Meral xanım necədir? Meraldan xəbər yox. Meral xəstələndi. Meralın qızdırması qalxıb. O gün allergik olmuş. O gün allergiyası qalxıb. Nə yeyib, nə desə çələyib. Hələ burdadır. Səhpi bütün bədəni qızın yazdı Meralın. Hələ burdadır. Haçan gedir? Deyir, gələn haftaya gidiyorum. Öyrə mi? Evet. Gidiyorum. Bəndən küstün mü sən hatuncum? Öyle mi? Hayır ben küstüm. Benim kocam Barış'ı benim sayfamda görmüş. Dedi sen onu çıkar. Ben de onu dedim sen de kendi kızları çıkar sayfandan. Ben söyledim. Kocama. Kocama söyledim. Axtarson əri döyür. Mənə bax. Axtarson əri döyür. Meralın benim kocası var. Hayır benden gidiyorsun. Ha senden gidiyorsun. Hadi şimdi sen beni de Barış'ı da şeyden izlemeden çıkarmışsın. Sen çıkarttın mı onları izlemeden? Evet ben Barış'ı çıkardım çünkü niye? Kocam istemiyordu. Zarfası çıkartmışsın onları izlemeden. Vallahi çoktan çıkardım. Şey kimi, Meral Hanım'ı hayır. Barış'ı çıkarttı. Zorsan Barış'a. Yo şimdi kıskandı benim kocam. Ona... Siz yakışıdan zarfat edin. Barış'ı niye ne, çıkarttın? Benim kocam olamaz mı? İşe düşmüş şey. Ne kadar yani güzel. Ay, obrazdan çık. Sen Barış'ı çıkarttın işte izlemeden. Evet. Kocaman, o da beni çıkardı. Aa, yani ben de şimdi 40
insan, onda isə 40 insan, 40 insan. Dilən orada biri ben olursam ne olacak? Yani ben 40'da biliniyor, sen de bilmiyor, o kalım da orada. Aşağı bakıyor, ameliyat eləyəndən sonra. Dəyişdi. Yaxşı da. Ama niye bir çarpılar? O sen gerek diyor, tanım benim telefonu. Deyim sen bu kapını izlemeden niye çarpılar? Ha, o çay 11 eşliği var. Ha, çay 11 eşliği var. Keçir verir. Cemaat da çok var, şimdi de barışı zengiliyesin. Vallahi. Barış vaxtıdır. Ben olmasam. Vallahi bunlar üç başına olurlar, ben olmasam. Yine benim bu. Allah sizi başını izlesin. Amin bacı, amin, amin. Biri barışı zengiliyesin. Aziz benim izleyicilerim, ben inanırsınız ki söz tapa bilmirəm. Size ben necə teşekkürümü bildirim, benim azizlerim. Düşmənçiliğimiz öz yerinde var. Anne düşmənçiliği, sen niye üç yıldır düşmənçiliği var? Ben bir şey başa bizim həkimlerim bir şey alakalı söyleyeceğiz. Bir vallaha da konuşurum. Ha, bunu beğenmemişsin. Vallahi ne bileyim, böyle kabın içindeydi, böyle getirdim, böyle koydum. Düzelemedim. Bildim ki onu beğenmeyeceksiniz. Ben böyle koydum da. Belə baxam. Bir mənə amı isə. Sənə qurban olum. Sən oğlan evisən. Qorxursan ki, burdan qızlardan almayalar. Nə varsa odur da. İndi Allah qoysa inşallah. Bir vedrə də qoyulur üstə olsun. Mən bir də biləyəm getdi, ölürəm gülməkdən. Can, Allah həmişə üzü gülürsün. Ay mənim əzizlərim, ay mənim can, məni göstərin. Ay bala, məni göstərin zəhmət olmasa can. Mən təşəkkürümü bildirmək istəyirəm. Hə, mənim əzizlərimə, TikTokda olan izləyicilərimə, sizə mən sonsuz təşəkkürümü bildirirəm. Mən sizə müraciət elədim, dedim ki, 500,000 olsun, siz artıq 500,061,000 elədiniz. Mən çox təşəkkür edirəm, çox sağ olun. Mən də həmişə sizin sözünüzü eşitmişəm, həmişə siz deyənlərlə durub oturmuşam, sizin fikirlərinizdən həmişə razılaşmışam və indən sonra da razılaşacağım, həmişə. Ona görə də çox sağ olun, Allah hamıza ömür versin, Allah hamıza can sağlığı versin. Bax, burada hal-hazırda bizi izləyənlərə, o qədər mən bu axşam günü dua eləyirəm hər birinizə. Elə o qədər canınız sağ olsun ki, sən necə ruh yüksəkliyinə baxasınız hər axşam. Da, mən bunu sizə arzu edirəm, əzizlərim. Çox sağ olun. Xətriniz, hamınızın xətriniz əziz olsun. Hamınıza yenə də can sağlığı, can sağlığı, can sağlığı. Ay xatun, hamı deyir, parodiya eləyəcək yoxsa? Yox, yox. Niyə? Sabah. Sabah nə? Elə də var, nə qırırlar bir-birinə? Nə bulub belə-belə? Allah səsi düşür başıma. Yarın da piyar verəcək xəyalədir bir dəqiqə başqa. Biz onlar bizə qalib qalışmır. Gələn dəfə onları çağırma qurban olum. Xahiş edirəm səndən Elgiz. Ya mən ya xəyalə gəlir. Ya da Vasif. Ya da Vasif. Bilirsən niyə qurban olum? Bə gəlmişik, bura gəlmişik biz yığıq. Orada biri açıb səslər düşdü başımıza. Görürsə, görürsə. Aaa, biz üzə deyirəm elə. Aaa, xəyalə, sən də buradasın, xoş gəlmişsək. Aaa, nə xəyalə, xəyalə bizim qoşumuzdur. Sən canı görürsən. Aaa, bizim film... Mənim xəyalə, əziz tanışaçılar, mənim burda, bundan sonra 1000 manatlıq şlyapam olan... Hə, bir də bura gəlmərəm, dağınca. Mən onun dağınca gəlmərəm. 1000 manatlıq şlyapam olayız. Yox, mən sizlə... Mənim başımda 1000 manat papam. Uğraşamam. Tutmur. Uğraşamam ya. Hə, uğraşamam. Evet. Hə, Allah da xeyir. Yaxşı, onda gəlin belə eləyək. Bizim... Uğraşam. Demək, yarın 575 min like'ımız var. Peki, bunu 1 milyona çatdıraq bu gün. Çatdıraq. Rekord eləyək. Məncə də. Hə? Bəli. Dostlar, tıklayın. Artıq 1 milyon, hədəfimiz 1 milyondur. Getdi var, evə getdi yox Dafa xanım. Yox, yox, yox. Yerimiz də çox. Spayli verəcəm sizə, spayli verəcəm sizə. Yer açacaq burdan, yerdən. Yerdən yatacaq. Mənim də mən bir boydayam, hər olsa qısılıb yatacaq. Bayo gömbularım. Can. Afaq xanım, ayrıca otaq sizin üçün, tək özünüz qalacaq. Bəlam, yox cənə, qurban olun, mən yoldaşımı qoyduq gəlmişəm. Bu qədər qonaq qalmışım, qədədən heç qonaq belə gətmək. Xoşdan bürəm ki, heç də qala bilmərəm. Yox, heç qalmıram, yox. Ayrı mənim eşidi kazımdan, ha? Evə qaçır. Yox, mən ki, o qədər öyrəşmişəm, adına Lübam axı mən. Ona görə haradasa getdim, gələk, mən ora adaptasiya olana qədər ucə vaxt qutarır. Adaptasiya olmaz. Vay, 1 milyon nə qalıb ki? 400 milyon. 1 milyon! 1 milyon! 1 milyon! 1 milyon! 1 milyon! Ağır oldu. Kız ağır o bambulu. Nə? Nə deyin, nə deyin? Bağışlayın, Afa xan. Əşi, daha deyin, 2 dəqiqə da bir cümə mənim. Deyirəm ki, ağır ol bambulu.
Heç kəs, elə biləm, heç kəs baxmır bizə. Ona görə eləyirəm. Evdə. Stol altındayıq, kim gör bizi? 9 dənə qulluqçu nədir? 9 dənə qulluqçu var evdə. Hanı bəs? Sən məndən sonra gör, mən bu gündə səyirəcəm. Afakam, səhətinizlə maraqlanır izləyicilər. 6-5 aydır məndə xəbərin yoxdur. 9 qulluqçu evdə məndə yemək şişirir. 9 qulluqçu. Soruş da, soruş məndən soruş, nəyimsən bir gün? Şey, nəyimsən? Heç nə? Deyirəm, aa, bəs sən 9 qulluqçu, 9 demədi, 7 dedi, 7 qulluqçu. 7 qulluqçu. Dedim, bəs sən bu 7 qulluqçunu evdə sən niyə saxlayın? Saxlayıram da, mən də belə xəstəyəm də. Kimi parodiya edirəm? 7 qulluqçu üçün bala villa lazımdır. Ürəyim də. Amma mənim ürəyim də ya müğənnə. Çox istəyirəm onu. Mən də. Necə saf, necə qəlbi təmiz, necə insanlara xeyir. O gün o bir dənə söz işlətdi. Verilişdi. O verilişdə onda niyə efirə götürür? Hə, vermirlər verilişə efirə. At çəkmə, daha mən maraqlandım. Buna sənə görə, sən deyəsən, nə eləmişəm? Mən orada heç nə eləməmişəm, nə eləmişəm? Ha, nə eləmişəm, nə eləmişəm? Mən o elə bir ki, getmişəm ora. Elgiz, Elgiz mənim, dedi ki, xatun, düş qabağıma, Mila, gedək efirə. Getdim efirə. Mənim orada qaynana mahnımı belə götürüblər, tüm sözlərini dəyişib ki, Allah sənə rəhmət eləsin qaynana. Qaynana bir anadır. Elə-elə biz mahnının sözlərini dəyişmişlər. Yox, mən incimədim. Mən onları sadəcə olaraq mahnı oxudular, mən onunla o dueti oxumadım. Belə dedim ki, bu nədir mahnıdır? Belə elədim. Qaşları çatmışdım. Belə elədim, belə elədim. Sən bilsən məhkiməm? Sən dedin. Hə, mən dedim. Dedim, sən bilsən məhkiməm? Bu nədir mahnını belə pis günə qoymuşuz? Bunu mənə kim qadağa? Edə bilər. Heç nə, getmədi. Aydındır, cəhənnəmə getsin. Elə söz demək, elə söz demək. Cəmatın əziyyətini yerə vurmaq olmaz. İndi bir şey, mən maraqlanaram, görürəm. 500 manat makyaj eləmişdim. Ha? 500 manat makyaj, 1000 manat paltar. Mənim əziyyətim əziyyət deyil, sənki əziyyət deyil. O boyda. Dəyərli sənətkarımız, mənim canım gəlir, Mətanət xanım Əsədova, ürəyin də getdi onun çünki nə gözəl paltar giymişsən. Vasim müəllim Məhərrəmli, o cür ifalar, niyə vermədilər verilişi? Xayiş edirəm, aydındır. Demək, orada o bir söz dedi, Mətanət gəldi, dedi ki, onu heç kim deməz, heç kim o sözü deməz. Asıl Mətanət, Mina Sifət ayə. Hə, Mina, nə? Necə? Baba, qızışdırır bizi, Vasim. Butkaya gəlir, butkaya. Yox, Mətanətin bir yaxşı sözü var, o mənim sözümdür. Filan gecədə nə deyim, Mina Sifətaya. Mina Sifətaya, Mina Sifətaya. Mina Sifətaya, Mina Sifətaya. Mətanət orada dedi ki, mən o qədər arzu edir, məni vururlar, məni əzirlər, mənə söz atırlar, məni bəyənmirlər, məni ağladırlar. Mən məsəl üçün durduğum yerdə, dayandığım yerdə heç kimdən deyim, işim yoxdur, bir də görsən zəng eləyir efirə, başlayırlar məni təhqir eləməyə. Dedi, mən deyil, amma deyil, mən ümumiyyətlə bütün müğənnidə sənət olanlardan söhbət gedir. Dedi, mənim ömrümü Allah kəssin, onlara versin. Kimi? Onlara gələn mənə mühtanə, Allah vermişim içində. Demədi xatun, biz də ona dedi, ha, nə danışırsan sən, alın da olsan, bunu heç kim deməz. Söz demək. Həmişə, bax, mənə mərt qızdır. Əzizlərim, saat 11-ə işləyib. Xoşum gəlir oldan mənim. Mən də, çox niyaranam. Əgər siz mənə incimesəydiniz, mən durub gedərdim. Ha, yaxşı da. Valla, hə, çünki... Nəsə xoşunuza gəlir, nəsə, kim neynədir, deyin mənə. Valla, heç kim. Heç bir şey, heç kim neynəyib. İnsanlar axı bir yekunlaşdırmamızı istəmirlər, deyirlər, doymuruq. Bu ev işlə xoşdur. Demək, 700 min oldular. 700 min olsun. 800 min. 800 nə? 800 min. Bir də bu gecə olmadı, 700 minə niyə? Yox, olmadı, səhərləcəm buradayım. Ay, yox, qurban olaram bunlara. Görürsən ki, maşa, bala, 695, 696, 97, 98, 99, 700 min. Vəssalam, çox təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun, təşəkkür edirəm dostlar. Quba, Mecid, Mecid otellər təşəkkürümüzü bildiririk. Quba rayonu, Üstünət Qazma kəndində, Təbiyyəti qorunda yerləşən Quba, Mecid oteli ailəvi istirahat mərkəzi olmaqla yanaşı yüksək səviyyədə demək sanatoriya kimi də fəaliyyət göstərir. Duz otağı, miras vannaları, fizioterapiya, masaj, zəli ilə müalicə, azon terapiya kimi tibbi xidmətlərdən yararlanmaq mümkündür. Həm dincəlib, həm də müalicə ala bilirsiniz. Quba, Mecid, otel və sanatoriya bizim seçimimizdir. Sıra sizdədir.
Demek Quba rayonu Küslet Qazma kəndində yerləşir. 200 adam orada belə də yerləşə bilər. Yerləri maşallah çoxdur. Heç neçə adamın biri, bir nəfər qiyməti 47 manatdır. Hər şeydə içində, hər şeydə daxil. Telefonu yazın 077 aparacağam hamınızı. 077 492 21 20 055 629 27 26. Mərkəzi, həm burada demək istirahat edirsiniz, həm də müalicə olursunuz. Sona qədər bizi izləyən bizim dəyərli insanlara təşəkkürümüzü bildiririk. İnşallah, inşallah Allahın köməkliyi ilə biz yenə də gələcəyik, bax belə maraqlı insanlarla sizlə həm söhbət olacaq. Burada iştirak edə bilərsiniz. Bax bu adamlar ki, hansı ki bildirdilər, nə bilim, sənət adamlarıdır. Ondan sonra iş adamlarıdır. Ondan sonra bax belə insanlar iştirak edə bilərsiniz, heç bir problem yoxdur. Bizə zəng edin, bizlə əlaqə yaradın. Öpürük barımıza basırıq. Allah'a əmanət olun, sağ olun. Yayımın baş sponsoru Majid Otel Sanatoriyası.